Azərbaycanda siyasi məhbuslar və bugünkü duruma həsr olunubdur. Bu barədə Arzu xanım Abdullayeva sizə məlumatlar verəcək və eyni zamanda bu istiqamətdə bizim təkliflərimizi çatdıracaq. Bilirsiniz ki, Arzu xanım həmişə bu məsələləri diqqətdə saxlayıbdır və yeri gəlmişdən qeyd edeyim ki, bugün bizim tədbirimizdə bu yaxınlarda azadlıq haqqına qovuşan jurnalist dostlarımız da iştirak edir. Mən onları da ayrıca olaraq salamlayıram. Hilal bəy buradadır, Pərviz bəy buradadır. Biz eyni zamanda vətəndaş cəmiyyətinin tanınmış simalarına da müraciət eləmişdik. Bunların bəziləri azadlığa çıxandan sonra reabilitasiya dövrünü yaşayır, adaptasiya keçirlər. Buna görə təəssüflər olsun ki, bugün onların bugünkü forumda iştirakı alınmadı. Amma həm İntiqam bəy, həm də digər dostlarımız öz salamlarını forumun iştirakçılarına çatdırmağı bizdən xahiş elədilər. Bizim sonuncu təqdimatımız Azərbaycanda medianın vəziyyəti ilə bağlı olacaq və bu təqdimatı sizə Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsinin sədri, Turan İnformasiya Agentliyinin rəhbəri Mehman bəy çatdıracaq. Bilirsiniz ki, hər dövrün öz tələbinə uyğun olaraq Azərbaycan Vətəndaş Cəmiyyəti həmişə fəaliyyətdə olubdur və bizim fəaliyyətimiz heç də bir xətti, yüksələn xətt üzrə davam eləməyibdir və biz 2014-cü ildən başlayaraq Vətəndaş Cəmiyyətinin nümayəndələri olaraq müxtəlif məhdudiyyətlərlə üz-üzə qalmışıq. Bu məhdudiyyətlərdən müxtəlif səviyyələrdə, fərqli dərəcələrdə əziyyət çəkən vətəndaş cəmiyyəti təmsilçiləri olubdur. Vətəndaş cəmiyyətini təmsil edən bəzi həmkarlarımız ötən dövrü məhbəsdə keçiribdir. Bəziləri ölkəni tərk etmək məcburiyyətində qalıbdır. Bəziləri müxtəlif vaxtlarda dəfələrlə istintaq orqanlarına dəvət alıbdır və müəyyən bir istintaq prosesinin iştirakçısı olubdur. Nəticədə bəzi vətəndaş cəmiyyəti təşkilatlarının bank hesabları bağlanmışdır. Bəzi vətəndaş cəmiyyəti nümayəndələri ölkəni tərk eləyərkən, ölkəyə qayıdarkən xüsusi yoxlamalardan keçirilirdi. Bizim həmkarlarımızın təmsil elədiyi təşkilatlar üzərində vergi cərmələri və sanksiyalar qalmaqdadır. Və eyni zamanda vətəndaş cəmiyyətinin fəaliyyəti üçün çox önəmli olan qrantların qeydiyyatı, təşkilatların qeydiyyatı məsələsi də ötən dövrdə həll olunmamış problemlər siyasında qalmaqdadır. Və bugün Azərbaycan Vətəndaş Cəmiyyəti demək olar ki, beynəlxalq təşkilatlarla əməkdaşlıq imkanlarına malik deyil, çünki mövcud qaydalar, qəbul edilən yeni qaydalar, eyni zamanda mövcud qanunvericiliyə əlavə və dəyişikliklər bu istiqamətdə təşəbbüsləri azaltmışdır. Biz alternativləri xoşlayırıq. İndiyə qədər ki, dövrdə də həmişə alternativ fikirlərimizlə həm cəmiyyətin, həm də ki, dövlətin inkişafına xidmət eləmişik və hesab edirik ki, bu istiqamətdə də alternativlərin olması, vətəndaş cəmiyyətinin seçim imkanlarının təmin edilməsi çox vacibdir. Mən özüm mədən sənayesində şəffaflıq təşəbbüsünün təmsilçisi olaraq deyə bilərəm ki, həmin koalisiyanın üzvlərinin bank hesablarının həbslərin götürülməsi belə həmin banklarda olan vəsaitlərin istifadəsi demək deyil, hələ də o vəsaitlər üzərində sərbəst sərəncam vermək hüququ vətəndaş cəmiyyətinin üzvlərinə şamil olmayıbdır. Hörmətli forum iştirakçıları, ayrı-ayrı məsələlərlə bağlı bizim çox hörmətli ekspertlərimiz təqdimatlar eləyəcək. Bizim tədbirdə hörmətli səfir Bård Ivar Svendsen'in Norveç Krallığının Azərbaycandakı səfiri iştirakını nəzərə alaraq mən istərdim ki, təqdimatlara keçməmişdən onun salamlama çıxışını da dinləyərdik. Norway has for many years had a very active policy when it comes to promotion of civil society. It is very clear in Norwegian policy that a vibrant and independent civil society is a prerequisite for any democratic society.
This is part of our international and global policy. For a number of years, our embassy has worked very closely with Azerbaijani civil society, and I would like to stress that for me as ambassador is a very important point that I talk to everyone in this country who has views on how this country should continue its development. And I look forward to getting to know those of you who might have not yet had the chance to meet. I wish you every success with this forum today, and I wish you every success as you go forward in the important work that you do. Thank you very much. Teşekkür edirəm məni bu foruma dəvət etdiyiniz üçün. Bildiyiniz kimi Norveç çox aktiv bir siyasət yürüdür və bu siyasətin əsas tərkib hissəsi ondan ibarət ki, vətəndaş cəmiyyəti ilə bağlı bizim çox aydın bir mövqeyimiz var. Biz hesab edirik ki, istənilən demokratik dövlətin bərqərar olması üçün ilkin şərtlərdən onun vətəndaş cəmiyyətinin güclü olması deməkdir və illər boyu biz məhz bu istiqamətdə işləmişik. Bugünkü gündə mən cəmi bir ildir Azərbaycana gəlmişəm, amma bu bir il ərzində Azərbaycan dilini öyrənməyi ilə bərabər, eyni zamanda vətəndaş cəmiyyətinin üzvləri ilə də mümkün qədər çox görüşməyə cəhd eləmişəm və hər birinizlə fərdi görüşlərim də olubdur, yəni əksəriyyətinizlə görüşməyə cəhd eləmişəm. Mən uğurlar arzu edirəm bugünkü foruma və əminəm ki, siz çox mühüm qərarlar alacaqsınız. Çox sağ olun. Sözü həm də İsveçin müvəqqəti işlər vəkili Tomas Danistan da vermək istəyərdim. Development of civil society has been a key feature in the development of my own country, Sweden. And we have benefited, of course, from many years, decades, centuries even of peace. And in this way we have had opportunity to develop the different branches of civil society. And they think these organizations do play your işlənən və mən ölkəmdə vətəndaş cəmiyyəti ən aparıcı rol oynayırdı və bu aparıcı rol məhz tərəqqidə ən böyük rollardan biri də dialogun başlaşmasıdır. Mən sizə də uğurlu bir dialog arzu edirəm və əminəm ki, siz əgər bu dialoga nail olsaq, bir çox inkişaf nöqtələrinə nail olmuş olacaqsınız. Həqiqətən də səfirlərin də qeyd elədiyi kimi, bu forumda özü dialog üçün bir başlanğıcdır və eyni zamanda Azərbaycanda vətəndaş cəmiyyətinin iştirakına dəstəkdir. Və bizim hörmətli diplomatik korpusun nümayəndələrinin burada iştirakı da bizim fəaliyyətimizin dəstəklənməsi xarakteri daşıyır. Amma bu dəstək nə siyasi, nə də maliyyə xarakteri daşımır. Bu forumu təşkil edən vətəndaş cəmiyyətinin müdafiə komitəsi üzvlərinin özlərinin şəxsi vəsaitləri hesabına təşkil olunubdur. Yəni, bu forum hər hansı bir layihənin, hər hansı bir proqramın bir hissəsi olaraq hazırlanmayıbdır və bu prosesdə Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsinin üzvlərinin iştirakı və eyni zamanda dəstəyi hesab elədik ki, kifayətdir. Biz bütövlükdə Azərbaycanda Vətəndaş Cəmiyyətində bizim yerli QHT-lərin aparıcı rolunu görən veririk. Təbii ki, Azərbaycanın problemlərinin həllində birinci növbədə Azərbaycan vətəndaş cəmiyyətinin təmsilçiləri iştirak eləməlidir və bugün də bu məqsədlə biz bu forumu təşkil eləmişik. Forumun gündəliyi əsasında istəyərdim ki, Azərbaycanda vətəndaş cəmiyyəti fəaliyyət mühiti mövcud qanunvericiliyin təhlili mövzusunda çıxış eləmək üçün Ələsgər bəyi dinləyək. İki halda düşünmək ki, pozitiv adımlardan biridir. Mən Azərbaycan vətəndaş cəmiyyəti fəaliyyətlərinin bağlı olan qanunvericiliyinə bağlı istərdim ki, qısaca 4-15 dəqiqə ərzində mən mümkünsə onu diqqətinizə çatdırım. Birinci növbədə onu qeyd edim ki, Azərbaycanda vətəndaş cəmiyyəti anlayışı genişdir, amma biz daha çox fokuslanır qeydlərin fəaliyyətində. Bu baxımdan mən də mümkün qədər qeydlərin hüquqi fəaliyyətini tənzimləyən qanunvericilik haqlarına və onun durumuna, hazırki vəziyyətinə
eyni zamanda ələlərin dəyişmə ehtimalı ən azından aktualdır və ya olmalıdır, onlara dinləmək istəyirəm. Bildiyiniz kimi, vətəndaş cəmiyyəti institutlarından ölkələr ictimai ilişkiləri fəaliyyətində, kurdular fəaliyyətini tənzimləyən qanunvericilik xeyli vaxt 2000-ci ildən bəridədir. Lakin 2013-cü ilin dekabrından 7-sində və 2014-cü il oktyabr ayında bu qanunvericiliyə 26 fərqli dəyişiklik olub. Bu 26 dəyişikliyin hər bir ayrı ayrılıqda mən bu artıq kitab şəklində də təqdim etmişəm. Kifayət qədər məhdudlaşdırıcı normal özündə iqtiqa edib bu dəyişikliklər üstündə. Həmin dəyişiklikləri əgər biz Azərbaycan Konstitusiyasının 58-ci maddəsi birləşmə azadlığıyla və yaxud Avropa İnsan Hüquqları Konvensiyasının 11-ci maddəsi birləşmə assosiasiya azadlığıyla mübahisəli şəkildə təqdim etsək, təəssüf ki, həmin dəyişikliklərin bir çoxunda Konvensiyanın 11-ci maddəsində və bizim Konstitusiyanın 58-ci maddəsində göstərilən azadlıqların mahiyyətindən xeyli kənara çıxmaları var və xüsusilə məhdudlaşdırıcı şəkildə gətirilən normalar Avropa İnsan Hüquqları Konvensiyasının 11-ci maddəsinin 2-ci hissəsində göstərilən o legitim əsaslar ki var, onlar çox məhdud sayılır. Eyni zamanda bizim Konstitusiya qanunu və bununla bağlı əlbəttə bu mövzu daha geniş və sırf hüquq teması olduğu üçün mən bunun üzərində çox durmuyorum. Digər bir qanunvericilik bu bilavasitə vətəndaş cəmiyyətinin ayaqda durmasını tənzimləyən Azərbaycanda bilirsiniz ki, qrantla fəaliyyət göstərən, qrantla yaşayan qeyri-hökumətli ştatlar, ictimai birliklər çoxdur. Bunların fəaliyyəti tənzimləyən qrant fəaliyyəti, qrant haqqında qanunvericilikdə olan dəyişikliklər bu aspektdə çox aktual oldu 2013-cüdən sonra və digər bir məqam, hüquqi şəxslərin dövlət qeydiyyatı və reyistr haqqında qanunvericiliyə olan dəyişikliklər də faktik olaraq yeni kifayət qədər məhdudlaşdırıcı xarakterli dəyişikliklər oldu. Və beləliklə 100 gün konkret olaraq qanunda göstərdim. Amma sonra qanunda bir müddət da var. Yer burada bütün müddətlər iş günləri üçün nəzərdir. Yəni o deməkdir ki, 100 iş günü, hətta da 5 iş günü olduğunu düşünsək, 20 həftə edib. 20 həftədir də Şəmbə Bazarını düşündükdə 140 gün konkret olaraq hüquqi baxımdan qeydlərin qeydətdən keçmək. Yəni burada mən ona görə bir qanunda hüquqi şəxslərin fərqli prosedura tabi tutulduğunu və ayrı seçkilə tabi olduğunu dedim ki, burada hüquqi şəxslər komersiya məqsədli isə 3 günə, qeyri-komersiya məqsədli isə 140 günə qeydiyyat alır. Bu birinci ən böyük məqsədlidir. İkinci önəmli məqam, hansı ki bundan bağlı təəssüf ki, heç bir liberallaşma hələ də aparılmır. Baxmayaraq ki, ki bununla bağlı elektron sistem formalaşır, elektron qeydiyyat məsələləri və s. Təəssüf ki, ölkədə elektron hökumət sürətlə inkişaf etsə də qeydi sektorunun qeydə alınması və ümumiyyətlə qeydi sektorunun qanunvericiliyin elektron mütəqaşılması prosesi olduqca ləngdir. Amma onu da deyim ki, artıq qeydiyyatdan keçmək fəaliyyət göstərmək hüquq baxımından mümkün deyil. Çünki bununla bağlı çoxlu normalar var ki, bunlar hökmən qeydiyyat tələb edir. Məsələn, bank hesabının açılması kimi, bank hesabının ilərə olunması kimi, qrantı qeydiyyata verərkən alınan qrantın qeydiyyat üçün təqdim olan sənədlərdə reyestrdə qeydiyyatın şəraitnaməsinin tələb olunması kimi və s. Bunlar əlbəttə mümkün qədər yox dərhal. Qeydiyyatların dediyim kimi ən çox funksiyalarından biri qrantların qeydiyyə alınması, qrantların verilməsi, bununla bağlı prosedurlar. 2013 dekabr dəyişdiyindən sonra 2014-də qəzetə düşdüm, daha az işlədim. Mən də bu istəkdən uzaqlaşdım. Mən nəyə nəzərdə tutam? Bilirsiniz ki, 2009-cu ildən sonra qrant qeydiyyatı ilə bağlı bildirişlərin təqdim olunması daha öncə sərbəst idi, bildirişlə fəaliyyət göstərək idi, amma daha sonra qrantların hökmən qeydiyyatdan keçməsinin tələb olunması. Bu olmasa 2013-cü ildə buna görə hətta maliyyə əməliyyatlarının aparılmasını da, yəni başqa hesab üzərində əməliyyat aparılması da qadağandı. Və bütün bunları nəzərə alaraq, qanunvericilikdə qrantın özünün qeydə alınması prosedurunu sadələşdirmək əvəzinə bir də qrant verənlərin qeydiyyat məsələsi gündəmə gətirildi. Bugün artıq donorlar qeydiyyatdan keçməsə, Azərbaycanda yerləşməsə və qeydiyyatdan keçməsə, qrant verən statusunda çıxış edə bilmir. Xidməti əsaslarla mübadilə ilə
nəsə iş görərsə, bunları da qeydiyyat prosedurudur. Yəni, daha əvvəl heç olmasa, düşünən ki, qrant kimi yox, hansısa iş görərək kommersiya fəaliyyətində məşğul olur və onun vergisini ödəyərək qeydə, heç olmasa özünün institusional xərclərində və qrantların qeydiyyatını tənzimləyən hüquqi normalda üstə olmuyor. Çünki mövcud normalı prezident fərmanında yeni normalın qeydə alınması, qüvvəyə dönməsi iyun 2-dən noyabr 2014-də nəzərdə tutulub, lakin 2015-ci ilin 6 günündən qədər də bunları olmuyor. Yəni, faktiki olaraq kimsə desə ki, qeydə alınmaq işləyir, bu mümkün deyil, çünki normaldır. Bir ildə normaldır. Azərbaycanda qeydiyyatdan keçməsi məsələsi sadəcə şərtinə bağlanır. Bilirsiniz ki, hüquqi prosedürün siyasi mülahizəyə bağlamaq kifayət qədər cavab verir. Sazış faktiki olan siyasi bir düşüncənin nəticəsi olacaq. Çünki Nazirlər Kabineti və yəni 16-cı ilin mart ayında qüvvəmlə İnzibati Qatalar Məcəlləsi ilə bağlı məqamdır. Biz gözləyirdik ki, İnzibati Qatalar Məcəlləsi biraz yeni anlayışlarla, çünki İnzibati Qatalar Məcəlləsi. İnzibati Qatalar Məcəlləsi yeni qərar olunduğu üçün burada xüsusi və məhdudlaşdırıcı normalar biraz daha liberallaşacaq. Təəssüf ki, olmalı. Baxıram, 432-ci maddə, məsələn, donorlar və qrant alanlar müvafiq üzrə hakimiyyət qurbanına bunu təqdim etmədiklərinə görə 7000 manata qədər gəlir olmalıdır. Eyni zamanda qrant müqaviləsi olmadan maliyyə və sahibi şəkildə hər hansı bir yardımın qəbul olunması hüquqi şəxslər olur 8000 manatdan 15000 manata qədər gəlir. Eyni zamanda qan əməliyyatlarının hər hansı bir digər əməliyyatın aparılmasına görə hüquqi şəxslər 5000 manatdan 8000 manata qədər gəlir olur. Eyni zamanda iyanələrin məbləği və iyanə vermiş şəxslər barədə məlumatın təqdim edilməməsi. Hüquqi şəxslər üçün 8000 manat məbləğində cərimə olunur. Onu da qeyd edir ki, iyanələrdən bağlı ayrıca bir norma gətirildiyi 200 manata qədər məqsədində xeyriyyəçilik olan təşkilatlar nağd şəkildə iyanə ala bilər. Bunun xaricində heç kim nağd şəkildə iyanə ala bilməz. Hökmə bunu banka vasitəsi qalmalıdır. Bu qanunvericilə hökmə yenidən baxılmalıdır. Bu qanunverici 2009-cu ildən öncəki səviyyə ən azından indirilməli, hansı ki, ortada qeydiyyatla bağlı prosedur yeni sərt dol tənzimlənməlidir. Amma 2009-dan sonra bu qanunvericilə tənzimləmə adında girən bütün sənədlər faktiki olaraq konstitusiyamız 58 həm də konvensiya 11-ci maddəsinin zildir. Bunu istənilən müstəvidə, istənilən düşməsla daha dərin müzakirə edə bilərəm. Bununla bağlı bir kitab yazmışam və hələ birini də hazırlayıram. Və düşünürəm ki, bununla bağlı məhkəməsinin Ramazanovla Azərbaycana qarşı, Şehzən Əsrlə Azərbaycana qarşı, İntiqam Əli Azərbaycana qarşı işlərində də kifayət qədər aydın şəkildə Azərbaycan hökumətə izah etmişdi ki, bu məsələlər bu formada tətbiq oluna bilməz. Amma təəssüf ki, qanunvericiliyi çox ciddi şəkildə tez-tez oynatmağa, üzərində oynamağa meyil edirlər. Təsadüfü deyil ki, 2014-cü ildə bu sahə üzrə qanunvericiliyə ən azından 5 dəfə dəyişdi. Yəni, 5 dəfə dəyib, bir maddənin özü həm fevralda dəyişir, həm oktyabrda yenidən dəyişir. Hamısı heç onsuz da fəaliyyət göstərir. Yəni, bunların hamısı mən düşünəm ki, düşünüləcək məqamdır. İstənilən şəxs əgər cavab vermək istəyirsə, belə hökmən çalışmalıdır ki, məqsədə aydın göstərsin ki, ümumiyyətlə, vətəndaş cəmiyyətinin inkişafı üçün bu qədər məhdudiyyət zəruribini niyə lazımdır? Bunun demokratik cəmiyyətdə zəruribi nədir? Qanunvericilik bir forma gətirəndə biz bunu nədən burada cəmiyyətin davamı üçün ziyadır, əsaslandırmalıyıq. Bu, mən saydığım heç bir məsəsi yox. Mən təşəkkür edirəm, əlbəttə sonraki prosesləri. Çox sağ olun, Ələskər bəy. Biz sizə təşəkkür edirik. Kifayət qədər vacib məsələlərə toxundunuz və mövcud qanunvericiliyinin təhlilini verdiniz. Mən də hesab edirəm ki, həm uzun müddətli, həm də dayanıqlı dəyişiklər üçün mütləq qanunvericilikdə təkmilləşdirmələr olmalıdır və bu baxımdan həqiqətən sizin çıxışınız bizim üçün çox əhəmiyyətlidir. Bildiyiniz kimi, gündəlik üzrə biz çıxışları davam etdiririk, amma çıxışlar bitəndən sonra bizim sərbəst müzakirələr üçün vaxtımız olacaq. Mən bilirəm ki, qanunvericilik məsələsi ilə bağlı burada çox hörmətli ekspertlər öz fikirlərini deyib, Ələskər bəyin çıxış elədiyi ayrı-ayrı məqamlara münasibət bildirə bilərlər. Çünki burada beynəlxalq qeyri-kommersiya təşkilatının vaxtilə nümayəndəsi olmuş, hazırda bu istiqamətdə tədqiqatlar aparan Məhəmməd Qulzadə iştirak edir. Eyni zamanda
Veterinar Dövlət Dəstəyi Şurasının üzvü, Monitoring Komissiyasının rəhbəri Əl-Məmməd Nuriyev buradadır və bu məsələnin həm elmi, həm də akademik tərəfi ilə məşğul olan, araşdırmalar aparan Ziya bəy də onun hüquqi ekspertizası sahəsində söz demək imkanlarına malikdir. Yəni, hər birimizin bu məsələyə toxunmaq imkanlarımız var, amma müzakirələri biz çıxışları bitirəndən sonra davam etdirəcəyik. Ona görə çox xahiş edirəm ki, digər çıxışları da diqqətlə dinləyək və ondan sonra biz sizlə bərabər hər bir məsələ ilə ayrıca müzakirə təşkil edək. Mən bilmək istəyirdim ki, bizim ola bilər ki, dövlət orqanlarının təmsilçilərindən sonradan forma qoşulanlar varsa, söhbət Ədliyyə Nazirliyindən və Maliyyə Nazirliyindən gedir. Onu elan eləmişəm, amma hər iki dövlət orqanından iştirakçı varsa bizə bildirsin. Biz onların da bu məsələlərlə bağlı mövqeyini bilmək istəyirik və onların bu istiqamətli çıxışına şərait yaratmaq niyyətindəyik. İndi isə mən məmnuniyyətlə sözü Şəhlə xanıma vermək istəyirəm. Şəhlə xanım, bildiyiniz kimi, Azərbaycanda vətəndaş cəmiyyətinin çağdaş durumu və son dəyişikliklər və gözləntilər istiqamətində danışacaq və daha çox fəaliyyət mühiti və praktiki problemlərə toxunacaq. Buyurun, Şəhlə xanım. Mən də sözsüz ki, həmkarlarıma qoşuluram və çox sevinirəm ki, müəyyən yaxşı dəyişikliklər, müsbət irəliklər gözləyirdik. Yəni, mart ayı əlaxsus bizə bir neçə sevinirici an bəxşələri ki, bizə bir neçə həmkarımızla bu müddətdən sonra bizlərə yenə sıralarımıza gəldilər və həbsdən azad olundular. Bir neçə istintaqlar farkında da bilirik, bir neçə deyək ki, insanların üzərində müəyyən o ölkədən çıxış qadağaları götürüldü. Bu sözsüz ki, hamısı təqdir olunan bir hallardır. Və biz istəyərik ki, bunun sayı da çox olsun. Ümumiyyətlə, bu məsələ bir tənqid və ya bir tənqid mövqeyi kimi ümumiyyətlə gündəlikdən çıxsın. Çünki mən hesab edirəm ki, bu qədər insanın toplaşdığı bir yerdə biz bunun haqqında danışmalıyıq. Vətəndaş cəmiyyətinin daha mühüm məqamları var ki, biz bunları müzakirə eləməliyik. Amma gələn son iki ilə baxaq. Yəni, biz vətəndaş cəmiyyətinin fəaliyyəti deyəndə əslində bir neçə müstəvidə baxmalıyıq. Sözsüz ki, hüququ müstəvidir. Bunun da çox gözəl, ətraflı, doğru məlumatdan Ələsgər bəy çıxdı. İkinci müstəvi hüququ müstəvidən irəli gələn müstəvidir ki, bu da maliyyə dayanıqlıdır. Biz hamımız etiraf edə bilərik ki, deyil hökumət təşkilatları son fikirdə olan maliyyə oxunduqca acımacaqlıdır. Yəni, yaxşı halda bilməyək ki, mən bədən asılı olan bir vətəndaş cəmiyyətinin büyüklüyündə. Üçüncüsü, təşkilatı bacarıqlar və ümumiyyətlə infrastrukturla bağlı bir məsələdir. Maliyyə olmayan halda təşkilatlarımızda ofislərin saxlanması, ümumiyyətlə əməkdaşların saxlanması, o keyfiyyətli tərkibin saxlanılması böyük sual altındadır. Vəkillik məsələmizlə bağlı, yəni bizim çıxışımız hara qədərdir və biz hansı platformalarda artıq təmsil etmə bilərik, ölkənin daxilində və ölkənin xaricində. Əsasən də belə bir həssas məqamda, Dağlı Qarabağın bir qabartılı şəkildə dünya müzakirəsində bir obyekt olan halda biz hansı platformalardan əslində məhrumuq, bunu hamımız bilirik, özəl bilirik. Mən bir çox misallar deyə bilərəm ki, məsəl üçün, şəxsən bizim təşkilatının təmsilçiliyi neçə dəfə azalıqdır, baxmayaraq ki, məsəl üçün, kifayət qədər gözəl çıxışımız var idi. Xidmətlərin göstərilməsi ilə bağlı son iki ildə elə gündəliyimizə də fikir versəz, biz daha çox özümüzü müdavirə var edə düşünürük. Bizim müdavirə müdürümüz, bizim dayanıqlarımız, bizim əlçatlıqlarımız, bizim çıxışımız və biz bunlara rəqdən ayaqdayırıq. Biz həbslərə rəqdən, sorunlara rəqdən, qadağalara rəqdən, məhdudiyyətlərə rəqdən, yəni bu söz önlüyü rəqdən. Bizim gündəliyimizdə olduqca hər hansı bir tərəqdən haqqında danışmaq çox mürəkkəb. Yəni, olan müsbət şeyləri təqdir etməklə, yəni eyni zamanda nələrdən məhrumun bir tərəziyə olsaq, sözsüz ki, ikinci göz daha artı gələcək. Və baxın, ictimai imicimiz nədən ibarətdir? Son iki ildə bir xeyli öz aramızda belə gözdən düşmüşük. Yəni, bir-birimizə artıq etibarımız xeyli azalıqdır. Kimi kim olduğunu olalım, sol altında doğru, ümumiyyətlə, bir xeyli bu sektorda indiyələr edən münaqişələr az olmayıbdır, amma indi əcaib bir formaya gəlib çıxıbdır və biz həqiqətən elə bir sanki bir şübhə toplumu səhvlikdir. Üstəlik də
biz belə bir münaqişəli vəziyyətdə olarkən, biz belə tərəddüdlü vəziyyətdə olarkən xalq bizə necə baxsın, cəmiyyət bizə necə baxsın? Yəni, Azərbaycanda 4200, yəni keçən ilin dekabr ayına olan statistikaya görə 4100 qeyri-hökumət təşkilatı var. Bunun təqribi 1100-ü İlman Federasiyaları, Yaradıcılıq Dərnəkləri və s. bu qeyri-hökumət təşkilatlardır. Klasik qeyri-hökumət təşkilatları anlamında təqribi 3000 qeydiyyatlı təşkilat var. Və bu qeydiyyatlı təşkilatların hər zaman, məsələn, mən qadın təşkilatları təmsil edəyim üçün bu rəqəmdir. Təqribi 200-dən aşağı bir rəqəm idi ki, qeyri-hökumət təşkilatları məhz qadın məsələlərindən sıxlaşdı olan rəqəm idi. Yəni, bu da ortalama 5%-6% civarında idi, ümumi sektorda. Və təsəvvür edin ki, düzdür, statistika yoxdur, amma bizim müşahidələrimiz və fragmentar vəziyyətli sorğular və s. bunu göstərir ki, ayaqda qalan təqribi 3-1 hissəsi qeyri-hökumət təşkilatı var ki, onlar müəyyən qədər fəaliyyətlərini davam etdirmək istəyir. Amma burada bir ayrı açıqlayıram ki, heç kəsə sizə deyir ki, bu fəaliyyəti davam etdirmək gəlinməyin mamasına başa gəlir. Əslində, fədakar, fəal və çox belə, necə deyil, hər şeyindən keçib ayaqda durmağa çalışan vizirlərin hesabından, bir heçədindən fəalın hesabından. Yəni, təşkilat o klasik anlamdakı, onun hər bir ştatı olsun, o minimum ştat cədvəlinə uyğun olan insan resursları olsun, bu anlamdan artıq biz danışırıq. Biz fədakarlar hesabına olan, ayaqda qalan müşkilatlardan danışırıq. Bu da müşahidələr etmək təqdir üçlər biri qalıb da həmin o sektorun. Bu üçlər birindən qeyri-hökumət təşkilatlarının arasında, deməli, qadın məsələlərlə məşğul olan, yəni ki, eyni proporsiyonlar. Yəni, bu da haradasa ailə 60 təşkilat edilir ki, bu da yenə mübahisəli məsələdir ki, nə hesabına qala bilirlər və necə fəaliyyət göstərə bilirlər. Və müəyyən bir dönəmlər var ki, biz bu dönəmləri keçməliyik. Məsələn, qadın cəmiyyətlərin mümkün gündə ayaqda qalmağı nə üçün lazımdır? Bircə misalda deyəcəm, yəni sırf bu məsələnə məşğul olduğum üçün. Bildiyiniz kimi, 95-ci ildən etibarən Azərbaycan SİDO-ya üzvdür. SİDO, deməli, qadınlara qarşı bütün növ ailəsi çəkiliklər olması ilə bağlı BMT-nin 9 önəmli konvensiyasından biridir. Azərbaycan 95-ci ildə ona üzvdür və 95-ci ildən etibarən ona hər 4 ildən bir dövlət hesabatı verilir, eyni zamanda alternativ hesabatlar verilir. Azərbaycanın son icmaları 2015-ci ilin fevral ayının 18-ində Cenevrədə baş tutdu. Dövlət növbəti hesabatı verildi, müəyyən alternativ kölgə hesabatları təqdim olundu, şərh olundu və yekun və təhlil nəticəsi olaraq BMT 11 səhifədən ibarət yekun tövsiyələr və müşahidələr və tövsiyələr adına bir sənəd təqdim elədi Azərbaycan dövlətinə. Və təsəvvür edin, 11 səhifədən ibarət sənədin cəmi 4 il icra üçün vaxtı var. Bunun yarısı elə tövsiyələrdir ki, illər alan, deyəli, icrası üçün illər alan tövsiyələrdir, elə sivat texniki məsələlərdir. Nə birincisinə, nə ikincisinə, günkü gündə bizim təhsil imkanımız, tövbə imkanımız yoxdur. Çünki resursumuz yoxdur, imkanımız yoxdur. Çünki biz bununla məşğul olmaq üçün, bunun icrası ilə, monitoring ilə, hesabatlılığı ilə, vəkilliyi ilə məşğul olmaq üçün minimum olsa resurs lazımdır. Bizim beynəlxalq aləmə çıxışımız lazımdır. Bizim o müəyyən güc nöqtələrimizdən istifadə etməyimiz lazımdır. Biz bu arada məhrum olduq. Və elə bu misalda deyim ki, məsəl üçün, bəlkə də bu sizin üçün çox da önəmli deyil, amma beynəlxalq dildə buna qadın hüquqlarının konstitusiyası deyirlər, beynəlxalq konstitusiyası. Elə onun heç olmayan 10%-15% hər dəfə olması artıq qadın hüquqlarında gözə görünən dərəcədə müsbət dəyişikliklərə gətirib çıxara bilər bir sənəddir. Yəni, əgər qadın təşkilatları bundan belə məqruqdursa, bu demək deyil ki, dövlət heç bir şeylə mütlə olmasın. Amma bizim də tövbəmiz mütləq arzu olmalıdır. Biz də mütləq o tövbə verməliyik. Biz də ən azından 4 ilin sonunda nələr olunubdur, nələr olunmalıdır, hansı tövsiyələr lazımdır, bunları belə. Mən inanmıram ki, 2 il yarımdan sonra, əgər vəziyyət dəyişməsə, Azərbaycanda elə bir qadın təşkilatı qalacaq ki, həmin o sözü üzrə, yəni Sido komitəsində bir kölgə hesabatı vermək iddialım olsun. Yəni, bu bir balaca misaldır. İnanın ki, bundan qat-qat önəmli platformalar var ki, bizim platformalardan məhrum etmək bir gündə. Və mən zalığa inanan insan kimi, hədədən inanan ki, burada bir anlaşılmazlıq var. Yenə də mən bunu bu tərəfə, müsbət bir tərəfə, don qeydirilməyə bilə çalışam. Çünki mən inana bilmirəm ki, bizim adımızda rəhmən, biz qeyri-hökumət təşkilatı olaraq nəyə görəsə daha çox hər zaman anti-hökumət təşkilatı olaraq qədəslənir. Amma mən inanıram ki, bu dövlətdə bizim
tövbəmizin önəmliyini bilən və təqdir edir, tərəflər tapılacaq ki, bizim funksiyamızı bərpa eləsin. Əks halda, təəssüf ki, çox önəmli platformalardan biz məhrum olmaqla və bir çox məqamları həqiqətən qalibiyyət əvəzinə məğlubiyyətlər uçar olacaq, təəssüf ki. Mən davam etməyə təbii ki, hazıram, amma məncə olmaz bir baxımı deyiləm. Yəni, mən sonuncu bir dənə mesaj olmaq istəyirəm ki, bir çox qeyri-hükumət təşkilatlarının bəlkə də yenidirəm. Adından bəlli olduğu kimi bəlkə də dövlət fikirləşir ki, biz Azərbaycanın adını hallandığı halda hiss edilə bilərik. Əsla belə deyil, öz adıma deyə bilərəm ki, mənim üçün Azərbaycanın adı müqəddəsdir, mühüdür və onun olduğu, yəni burada söhbət Azərbaycanın əgər statusundan gedirsə, hansısa bir dərəcəyə qalxıb düşməsindən gedirsə, heç nəyə rəhmən yenə də yüksəkdə olmağını arzu edirəm. Bugün xatırlatmaq istəyirəm və dövlət ondan çox gözəl bilir. Bizlər də çox gözəl bilirik ki, Azərbaycanın bir məsələsi beynəlxalq çox önəmli qurumlarda taliyyə həll olunur. Yəni taliyyə deyəndə bir ölkə çıxıda olmayan statuslar həll olunur. Hansı statusda çıxış edəcək, hansı statusda davam edəcək və bundan bir çox məsələlər asılı edir. Yəni, belə bir həssas məqamda, yenə deyəm, Dağlı Qarabağda belə bir həssas dönəmdir. Aparıcı bu ölkələrin bitirilməsi hədəkən bizə çox mənfi bir fəsadlar gətirə biləcək. Çox xarş edirəm, diyaloğun səmimi olduğuna əvvəla ümid edirəm və ümumiyyətlə diyaloğun başa tutmasına, onun həqiqi tutmasında arzu edirəm. Hər bir forum iştirakı üçün öz fikirlərini bölüşməyə xeyli vaxtımız var, təxminən bir saat yarıma yaxın bizim sərbəst müzakirələrə vaxt ayıracağıq. Buna görə mən qısaca onu demək istəyirdim ki, həqiqətən son illər Azərbaycan vətəndaş cəmiyyətinin düşdüyü bu durum həm də bizim beynəlxalq səviyyədə gücümüzün zəifləməsinə gətirib çıxarmışdı. Beynəlxalq təşkilatlarda təmsilçiliyimizi azaldı və eyni zamanda beynəlxalq mövqeyimizi zəiflədikdi və həqiqətən də bu məsələlər də indiki dönəmdə çox əhəmiyyətlidir və düşünürük ki, yəqin ki, bundan sonraki fəaliyyətlərində həm dövlət siyasətində bu və digər məsələlər diqqətə alınacaq. Əslində, Azərbaycan vətəndaş cəmiyyətinin media ilə bağlı, siyasi məhbuslarla bağlı problemləri qalmasaydı və davam etməsaydı, biz çıxışları burada dayandırardıq. Amma Azərbaycan vətəndaş cəmiyyətinin problemi yalnız qeyri-hökumət təşkilatlarının fəaliyyətini tənzimləyən ciddiyyətli qaydalarla və yaxud da onların işləməsi üçün qeyri-əlverişli mühitlə yekunlaşmır. Azərbaycan vətəndaş cəmiyyətinin fəaliyyətində medianın da rolu əhəmiyyətlidir və bu günləri biz onun əsas götürərək Azərbaycanda medianın çağdaş durumu, son dəyişiklər və gözləntilər mövzusunu da Vətəndaş Cəmiyyəti Forumunun gündəliyinə daxil eləmişik. Bu mövzuda sizə mövcud durumla bağlı son dəyişiklərlə və gözləntilərlə əlaqədar Mehman bəy təqdimat eləyəcək. Mehman bəy, buyurun, davam eləyək. Hörmətli xanımlar və cənablar, mən bəlkə bəzən təkrar edəyəm, ancaq axiomadım ki, medianın cəmiyyətdə rolu kifayət qədər vacibdir. Mən ictimai siyasi və iqtisadi mövzularda, sosial mövzularda işləyən mediyadan danışıram. İndi, əlbəttə, başqa mediyalarda rolu var, yəni öz mənasında, yəni mədəniyyət sahəsində, başqa sahələr, idman və s. Və bu medianın iki əsas funksiyası. Bu, bir tərəfdən kommunikativ rol oynama, hükumətlə, dövlətlə, cəmiyyət arasında, cəmiyyətin içində qruplar, şəhərlər və s. məlumatlarla, diskusiyalar yaratmaq. Çox vacib bir kommunikasiya funksiyası. Bugün bu funksiyanı əlbəttə ki, sosial şəbəkələrdə daşıyır, yəni bütün bu informasiya vasitələri. Və ikinci çox mühüm bir funksiyası ictimai nəzərdə funksiyası. Elə belə demirlər ki, 5-ci, 4-cü hakimiyyət, media haqqında. Və bu ictimai nəzərdə funksiyası birinci növbədə əlbəttə ki, dövlətin üstündə olur. Və media burada əlbəttə ki, müəyyən dərəcədə ictimaiyyətin səhiyyətini alır və ictimaiyyət üçün bunu edir. Və media belə bir institutdur ki,
O açıq şəkildə işləyir. Onun fəaliyyəti göz qabağındadır və onun qiymətləndirmələri, onun əmən o kommunikativ əlaqələrin qurulması, təkliflərin verilməsi və s. var. Hamısı onlayn rejimdə açıq şəkildə həm məşə baş verir. Mən həm məşə müqayisə eləmişəm, məsələn, müstəntiq, deyək ki, polis müstəntiqi, prokuror, yəni jurnalist arasında fərq o qədər çox deyil. Hamısı bir təqiqat haqları var, yəni öz sahələrində müəyyən işlərlə bağlı deyək ki, təqiqat. Amma var, işlər qapalıdır, biz onları görmürük. Ancaq məhkəməyə çıxanda, məsələlər olanda və s. bəzən. Belə formada. Ancaq jurnalist həm məşə açıq şəkildə işləyir və ona görə xüsusi bir məsuliyyət daşıyır və xüsusi bir funksiya daşıyır. Məsələn, mən bugün biz burada toplaşmışıq, mühüm bir mənsə biləyəm ki, məsələləri müzakirə edirik. Həqiqətən də cəmiyyəti maraqlandıran və özü də belə bir böhranlı dövründə, əslində bugün ölkədə böhran var, real durumda bütün iqtisadi göstəricilər onu göstərir, o göz qabağında da hökumətin özü də bunu təsdiq edir. Amma bir dənə televiziya kanalı burada yoxdur. Yəni, bu televiziya kanalları üçün bu əhəmiyyət kəsb eləmişmi bu məsələlər? Böyük əksəriyyət mediaların nümayəndələri burada yoxdur. Bu, anormal bir şeydir. Onda bu media nəyinə məşğuldur? Ola bilər, Mehman Əliyev kiminsə xoşuna gəlmir, Qubad İbadoğlu kiminsə xoşuna gəlmir, ola bilər. Ancaq bu, o demək deyir ki, sən media olaraq, bunu işləndirir. Mənim də deyək ki, prezident aparatında bəlkə kimdənsə xoşum gəlmir. Ya Milli Məclisdə, deputatlarda. Ancaq mən onları işləndirirəm. Mənim borcumdur, mən bunu eləməliyəm. O başqa məsələ ki, məni dəvət eləmirlər, bizi qoymurlar, blok eləyirlər. O başqa məsələ. Ancaq imkan düşəndərimizə biz onu mütləq eləyirik. İmkan tapırıq, dolayısıyla yollarla və s. Bu bizim vəzifəmizdir. Çünki biz cəmiyyət qabağında, yəni o huzurlar qabağında bizim öhdəliklərimiz var, biz bunu həyata keçirməliyik. O şəxsi münasibətlər və s. emosiyalar qoyar, qıraqlar. Ancaq bu reallıqdır, mən göstərir ki, bugün media Azərbaycanda idarə olunur. Media propaganda vasitəsinə çevrilir. Yəni, bu çox təhlükəli bir şeydir. Bu daha çox bugün bəlkə Avropa Birliyində Rusiya haqqında danışırlar ki, Rusiya propagandasının qabağına alınması, Rusiya kütlə informasiya vasitələrinin bağlı alternativ addımların atılması. Ancaq Azərbaycanda da bu tipli vəziyyət var. Və bütün hesab edirəm ki, bu tipli ölkələrdə təəssüflər olsun ki, belə bir münasibətlər var. Və bu da iki məsələdən qaynaqlanır. Birinci növbədə əlbəttə ki, siyasi iradə məsələsi var burada, siyasi münasibət, media, hökumət tərəfindən, dövlət tərəfindən. Dövlət nə qədər maraqlıdır ki, media müstəqil olsun. Media həqiqətən də əmən o, mən dediyim, ictimai nəzarət funksiyası və kommunikasiya funksiyasını yerinə yetirə bilsin. Çox vacib məsələdir. İkincisi də media üçün şəraitin yaradılması. Burada iqtisadi medianın dayalarının gücləndirilməsi, onun azadlıq olması. Nəyə lazımdır ki, media geçsin, asıl qrant olsun, kimdən sonra? O, komersiya şirkətidir, komersiya strukturudur və onun elə vəzifəsi ondan ibarət ki, pul qazanmaq bir tərəfdən onun dəşəyəsi funksiyası ilə ondan ibarətdir, biznesmen. O, biz tərəfdən də isə o, ictimai bir vasitədir və o, faktor. Ona görə də burada xüsusi bir əhəmiyyət və məsuliyyət ortada olamaq. İnformasiya əldə eləmək məsələsi. Jurnalistin azad fikir söyləmək, demək imkanları, bu çox vacibdir. Onun təhlükəsizliyi məsələsi, vurub öldürməsinlər ki, bir dənə sözə görə və s. yalnız bunda müşahidə olunur. Yəni, mən istəmək ki, bax, bu problemlər düyün var bizdə. Problemlər həqiqətən də var və fakt odur ki, bugün ona qədər təxminən bizdə jurnalist və blogger təhsilədir. Anormal bir şeydir. Nə Gürcüstanda, nə Ermənistanda bunlar yoxdur. Bu tərəfdən 3-4 nəfər bu yaxında azadlığa buraxılıb, keçən illərə buraxılmışdır, tezdən həbs olunurlar. Həmin məşəhət bu damla qorxuncu kimi medianın üstündə durur. Problem. Və xüsusi mən bir şey qeyd eləmək istəyirəm ki, həqiqətən də məsələn sonuncu dəfə 13-cü ildə, bəli 13-cü ildə, may 14-də də demək var ki, qanun dəyişikləri olmuşdur və 148-147-ci maddələrdir. Orada deməli, blogosferaya da tətbiq olunmuşdur, yəni sosial şəbəkələrə, internetə də tətbiq olunurdu bu məsuliyyət, difamasiya məsuliyyəti. Ancaq fakt odur ki, bizdə difamasiya görə demək olar ki, həbs olunan jurnalist yoxdur. Bizdə jurnalist ya xuliqandır, ya narkomandır,
Ancaq bunun da hərbi yolu var. Mən bunu həmiş təkid edirəm ki, məsələn, mətbuat şurasının cəlb olunmalı bu və s. ki, əgər jurnalist cəlb olunursa müəyyən bir məsuliyyətə görə, çünki ona görə də mütləq jurnalist təşkilatları bunun məsələdə iştirak eləməlidir. Və biz həqiqətən də bilməliyik, bu jurnalist nəyə görə həbs olunur? Öz fəaliyyətinə görə mi? Ya həqiqətən də törətdiyi cinayətə görə mi? Və bu təklif etmiş bu kompromis bir variantdır. Bu gün ictimai nəzarət eləyək, media nəzarəti olsun burada. Çünki mediaya bütün münasibətlər hakimiyyətdir, deyil mi? Mənzillər paylayırlar, evlər tikirlər, başqa şeylər eləyirlər. Bu münasibətdir. Onda bu, niyə burada bu münasibəti biz görmürük? İnformasiya əldə eləmək məsələsi. Biz həqiqətən böyük problemlərdən üzləşirik. Mən şəxsən həm məşğulun üstün tuturam, məktublar yazıram, sorğular yazıram. O sorğulara mən cavablar ala bilmirəm. Mən artıq Elmira Süleymanova müraciətim, çünki o ambulator funksiyasını daşıyır. Düzdür, kömək eləyir, çalışır, ancaq o da çətinliklər çəkir. Məndə var bütün məktublar var. Necə dəfələr də ki, məktublar gedir, orqanlara cavab vermirlər, yarımçıq verirlər. Yaxşı, mən jurnalist olaraq bir informasiyanı hazırlamaq üçün neçə ay vaxt sərf eləməliyəm ki, mənə o material gəlsin. Belə olar mı işləmək? Ya da ki, tədbirlərə buraxılmırlar. Xüsusi olaraq prezident aparatından tapşırıqlar verilir ki, bu an informasiya getirir, orada olmaz. Amma şey düşmələn bundan münasibətdir, hansı qanuna uyğundur. Əgər, deyək ki, akreditasiya hansı tələblərin pozulmuşsa, deyək ki, akreditasiya tələbləri pozulub, ona görə biz akreditasiya veririk, olsun. Qanun pozulmuşsa, yaxşı qanuna. Məhkəmə cəlb olmuşsa, yoxdur. Nədir? Bu da münasibətdir. Və ən vacib məsələ ondan ibarətdir ki, medianın iqtisadi imkanları yoxdur azad fəaliyyət göstərmək. Mən elə Rəhmətli Prezident Heydər Əliyevlə 2001-ci ildə mən orada çıxış eləyəndə dedim, açıqdan çox bir sərt dedim bəlkələr. Və orada dedim ki, bizə nə borcların silinməsi, nə əlavə dəyər vergisindən azad olunması, nə bilim başqa imtiyazlar bizə işinə kömək eləməyəcək. Biz Azərbaycan iqtisadiyyatının bir hissəsiyik və azad Azərbaycan iqtisadiyyatı olan halda azad mediyada olacaq. Və bugünkü böhran ölkədə, mən o vaxt dedim, çıxış yolu yoxdur. Və ondan sonra da böhran vəziyyəti onu göstərdi, təsdiq elədi ki, bu belədir. Və ondan sonra borclar da silindi, nə bilim, vergilər də, nə bilim, azad olundu. Sonra kimlər yardım fondu yaradıldı və heç nə dəyişmədi. Vəziyyət daha da pisləşdi və sonuncu, deyək ki, 14-cü ilin bizdə məlumatları var, ancaq 15 ilə ki, Dövlət Statistik Komitəsi bunu dərc eləməyib. Özü də 14-cü ilə qədər mən qeyd eləmək istəyirəm ki, biz özümüz, şəxsən mən araşdırma aparmışıq medianın iqtisadi durumlarına bağlı, yəni iqvan bazarı, satış məsələləri və s. 14-cü ildə birinci dəfədir ki, Statistik Komitəsi məlumat verdi və acınacaqlı bir vəziyyətdir. Deməli, onlayn media və çap medianın həcmi, deməli, iqvan gəliri cəmi cümlə 1 milyon 200 manat. Təxminən 250 aşağısı bir media var. Yaxşı, bunları orta hesabla mən böləndə aya 1-350 manat çıxırdı, 400 manat. Bu nətər yaşayır bu? Bu pullar haradan gəlir? Kim verir bu pulları bura? Və əslində beynəlxalq standartlara görə, bugün Azərbaycan bazarında reklam bazarının həcmi 250 milyon manat olmalıdır. Bu 250 milyon haradadır. O da bilməz. Mümkün deyil, çünki iqtisadiyyat anormaldır. Neftə bağlı, azad iqtisadiyyat yox, azad rəqəbət yox və biz 90-cı illərin mediasına baxsaq, çiçəklənən media, özünü saxlayan, dolandıran, rəqəbət aparan, kifayət qədər güclü media var. Bunlar nə oldu, hara getdilər? Mən deyirəm, Azərbaycanda su verən quyular bastırıldı, su verməyən quyular yaradıldı. Böhran dövründə yüzlərlə media yaradıldı. O nətər ola bilək böhran dövründə media var yaradıldı? O nə fenomendir Azərbaycanda? Və bugün biz onun əziyyətini çəkirik. Və bugün əmən o medialar, mənim üçün məsələn şəxsən kiblər haqqında qanundan daha çox üstündür Azərbaycan jurnalistinin peşə əxlaq kodeksi. Orada birinci prinsip, həqiqətə xidmət. Bizim Azərbaycan medialımız həqiqətə xidmət eləyirmi? Ələ biz vaxtı ilə monitorinqlər aparırdıq, sonuncu dəfə 2008-ci ildə Mətbuat Şurası apardıq. Orada göstərdi vəziyyət. Ondan sonra daha da çox pisləşdi, çünki iqtisadi asılı daha da çox artdı. Və bugün mediada özünə cenzura güclənir. Dəhşətli dərəcədə özünə cenzura var Azərbaycan mediasında. Və son olaraq, mən hesab edirəm ki, mən qalaram ki, Azərbaycanda azad media olsaydı
Azərbaycanda azad qeyri-hökumət təşkilatları fəaliyyət göstərsəydi, mən hesab edirəm ki, hökumətə nəzarət olsaydı, hökumət onların tövsiyələrindən, imkanlarından istifadə edib, həmin o kommunikativ münasibətlərdən və s. bugün Azərbaycanda biz böyük böhranı görməzdik. Əslində belə. Və Azərbaycan mediasıdır. Azərbaycan qeyri-hökumət sektorunda susturuldu bu siyasət əsasən də özünü göstərdi sonuncu 3 ildə. Aynən bilim, məhməri inqilab yaradacaq var burada. Niyə yiyəcəklər? Əslində isə bu gətirdi, çıxartdı mövcud vəziyyətə. Bəm bu böhranı Azərbaycan mediası yaratdı, Azərbaycan qeytələri mi yaratdı, Azərbaycan siyasi partiyaları mı yaratdı bu böhranı? Və bu böhran göstərdi ki, və bugün də özləri də deyirlər ki, səsli deyirlər ki, səhv siyasət olur. Biz düzgün proqnoz verilməmişik, biz düzgün qurmamışıq. Bəs biz bunu da deyirdik. Çox sağ olun. Çox sağ olun, Meyman bəy. Çox sağ olun. Kifayət qədər maraqlı və məzmunlu çıxış elədiniz. Həqiqətən də medianın bugünkü durumu, bu acınacaqlı vəziyyəti, həm də qeyri-hökumət təşkilatlarının fəaliyyətinə mənfi təsir göstərir dövlükdə cəmiyyətin problemlərini daha da artırır. Bugün sonuncu çıxışa keçməmişdən əvvəl mən qeyd eləmək istəyirəm ki, bizim çox hörmətli vətəndaş cəmiyyəti təmsilçiləri, o cümlədən jurnalistlərimiz hələ də siyasi məhbus olaraq, vicdan məhbus olaraq həbsdədirlər. Mən onların bəzilərinin adlarını qeyd eləmək istəyirdim. Yəni, onların siyasında bilirsiniz ki, İlqar Məmmədov, Xədicə İsmayıl, Seymur Həziyev, eyni zamanda bizim vətəndaş cəmiyyətinin təmsilçilərindən olan Asif Yusifli və Mədən Sənəsində Şəffaflıq Koalisiyasının üzvü olan Fuad Qəhrəmanlı və media işi ilə məşğul olan bugün Azərbaycanın müstəqil mediasını təmsil edən həm də Meydan TV-nin rəhbəri Emin Millinin qohumu, Azərbaycan Saatının rəhbəri Qənimət Zahidin qohumları. Yəni, bunlar hal-hazırda da həbsdədirlər. Adlarını çəkmədiyim başqa adamlar da var. Amma bizim məqsədimiz burada fərdi olaraq onların müdafiəsini təşkil etməkdən ibarət deyil. Bu problemin də Azərbaycanda vətəndaş cəmiyyətinin və eyni zamanda medianın inkişafına göstərdiyi mənfi təsirlərdən və əngəllərdən danışmaq istəyərdik. Bu istiqamətdə mövcud durumu və çıxış yollarını təqdim eləmək üçün Arzu xanıma söz verəcəyik. Arzu xanıma mən çox təşəkkür edirəm ki, Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsinin toplantıları üçün həmişə öz ofisində balaca bir iclas salında bizə şərait yaradıbdır. Bizim komitənin fəaliyyətini fasiləsiz olaraq davam etdirməyində həmin ofisin əhəmiyyətli rolu olubdur və eyni zamanda Arzu xanımın özünün prosesdə birbaşa iştirakı və digər resursları da Vətəndaş Cəmiyyətinin Müdafiə Komitəsini ayaqda saxlayıbdır. Arzu xanım bilirsiniz, həm də bu insan haqları üzrə işçi qrupunun üzvüdür, Helsinki Assambleyasının Azərbaycan nümayəndəliyinin rəhbəridir və bu istiqamətdə uzun illərdir ki, vəziyyəti izləyir, dəyərləndirir. Geri gəlmişəm, burada mən baxıram bizim vəkillərdən də Əsab Əli bəy iştirak edir, çünki həqiqətən də azadlığa çıxan məhbusların hüquqlarının qorunmasında, hazırda məhbəsdə olanların haqlarının qorunmasında bizim vəkillərin də rolunu qeyd eləmək lazımdır. Arzu xanım, buyurun, sizi dinləyək, ondan sonra çıxışları yekunlaşdırıb suallara və sərbəst müzakirələrə keçək. Biz insan haqları durumu, 2015-ci ilin durumu barəsində hesabat hazırlanmışıq. O hesabatla siz hamınız tanış ola bilərsiniz. Burada geniş mənada detalları ilə deməli, hər bir məsələ yazılıb. Bütün pozuntular, insan haqlarına aid olan pozuntular qeyd olunur. Bunu həm kontakt az səhifəsində, həm Qural qazetinin saytında da izləyə bilərsiniz açıq şəkildə.
Və biz məqsədində deyək, biz niyə belə qərara gəldik? Çünki müşahidə edirdik vəziyyəti və gördük ki, İnsan Hakları Konvensiyasının əsas maddələri, 21 maddənin arasında 18-i pozulur Azərbaycanda. Üstə gəl hələ sosial xartiyası və protokollardır. Və bunu nəzərə alaraq biz fikirləşdik ki, daha yaxşı olar ki, daha dərin öyrənək hər bir maddənin vəziyyətini, Azərbaycanda durumun vəziyyətini və onu əks etdirək. Bilirsiniz, bak, belə bir anlayış var ki, neft olan ölkədə demokrasiya olmur, insan haqlarına məhəl qoyulmur. Bu baxımdan yəqin Norveç və Şotlandiya, İngiltərənin Şotlandiyasını istisna kimi göstərilə bilər. Ancaq bu belə deyil, çünki bu ölkələrdə əvvəlcə demokratiya bərqərar olmuşdur, ondan sonra neft tapılmışdır. Bəlkə indi bizim xoşbəxtliyimiz də bizim bedbaxçılığımız da idi. Yəni bizim neftimiz, biz bilmirik, bizim bedbaxçılığımız oldu, ya xoşbəxtliyimiz oldu. Bir tərəfdən varı dövlətlər çevirdik və biz hamımız əlbəttə buna sevinirdik. Və biz fikirləşirdik ki, o varlıqdan Azərbaycan xalqı varlana bilər, dəyərlənə bilər. Çox əfsuslar olsun ki, Azərbaycan varlana-varlana insan haqları daha da çox pis vəziyyətə düşdü və demokratiya imkanları daha da məhdudlaşdırıldı. İndi biz varlı ölkə və bizimlə tələb formasında danışmaq olmaz. Hərçənd ki, bu kiminsə istəyinə görə tələb deyildi. Bu sadəcə olaraq Azərbaycanın daxil olduğu, öz xoşuyla daxil olduğu hüquqi məkana daxil olmaqla öz üzərinə götürdüyüm öhdəlikləri idi. Və öhdəlikləri həyata keçmək bu hər bir ölkəyə şamil olunur və bu olmalıdır. Ancaq çox həfsuslar olsun ki, Azərbaycan varlı olarkən buna məhəl qoymadı, öz üzərinə götürdüyü öhdəliklərə məhəl qoymadı və Azərbaycan çox bu baxımdan çox pis vəziyyətə düşdü. İndi Azərbaycan və biz hamımız tamamilə başqa bir vəziyyəti yaşayırıq. İqtisadi böhranı yaşayırıq. Və biz əlbəttə buna heç birimiz, heç bir vətəndaş buna sevinə bilməz. Çünki kasıbçılıq o hamıya deməli o büruzə verir və kasıblar daha da kasıb oldular. Deməli Azərbaycanın varlı bir vaxtında kasıblar varlı olmadı. İndi onun ən kasıb vaxtında kasıblar daha da kasıb oldu. Demokratiya dedilər ki, varlı olduğuza görə demokratiya da çox aşağı vəziyyətə düşdü, insan haqları da. İndi varlı deyilik, kasıblanmışıq, indi demokratiya da ondan da pis vəziyyətə düşür. Bax, mən buna görə bunları danışıram ki, adətən böhrandan sonra beyin mərkəzləri yaranır və çalışır çıxış yolları axtarsın. Mən çox istərdim ki, beyin mərkəzləri Azərbaycanda olsun və vətəndaş cəmiyyəti ilə birgə əlbir olsunlar və bu hökumətlə birgə çıxış yolları axtaraq. İstəməzdim ki, hansısa beyin mərkəzləri olsun ki, Azərbaycan vətəndaş cəmiyyətinin daha da pis vəziyyətində şərait yaratsınlar, daha da pis vəziyyətə düşsün. Mən buradan, bax, vətəndaş cəmiyyətinin nümayəndəsi kimi hamının adından bunu burada bəyan edirəm ki, biz əməkdaşlığa hazırıq. Biz əməkdaşlığa elə bir birinci addımı edirik.
Diyaloq üçün həmişə əl uzadmışıq. Bu əli kimsə qəbul edəcək ya qəbul etməyəcək. Və bu sual var. Vətəndaş cəmiyyətin düşmən kimi təqdim etməyə cəmiyyətə, ya bunlar hamısı qrantlara görə bunu işləyirlər bu sahələrdə, insan haqlarında, ya sülhpərvərlikdə, ya hətta qadın hüquqları sahəsində bu qrantlara görədir. Qrant sözünü söhüş kimi təqdim elədilər bu ölkədə. Hərçəndir ki, qrantlara gələndə sadə statistika elədir ki, vətəndaş cəmiyyəti ancaq 6%, o 100%-dan ancaq 6% vətəndaş cəmiyyətinə gedirdi. 94% o humanitar yardım dövlət strukturlarının inkişafına yönəldilirdi. Və bu hətta 6% çərçivəsində siz bilirsiniz ki, orada hökumət yönümlər də var idi, müxalifət yönümlər də var, tam müstəqillər də, media və s. Bu sadəcə ancaq 6% idi. Ona görə heç kəs özünü də aldanmayın və heç kəsi də aldatmaq da lazım deyil, belə birlik yaratmaq lazım deyil. Mən dedim sizə ki, bir neçə məhbusların vəziyyətini və saxlamaq şəraiti, yaşamaq yığıncaqlar, mülkiyyət hüququ, assosiasiyalar azadlığı və birləşmə hüququ, azad seçki hüququ, ədalətli məhkəmə hüququ, işkəncələrə qarşı. Bax, bunların sadaladığım bu maddələrin hamısı əks olunub və bunun əsası var idi ki, biz məhz bunları nümayəndəsi, hüquq müdafiəçisi, jurnalist, deməli, fəal burada iştirak etməyə çağırıram. Bizim təxminən saat yarım vaxtımız var və gündəlik üzrə sual-cavablar mərhələsi başlayır. Əgər suallar dəqiqləşdirici xarakteri daşıyırsa, yəni şərhlə birlikdə təqdim olunmursa, istəyərdim ki, ilk növbədə bu günləri burada təqdim olunmuş məruzələrə uyğun olaraq sizin suallarınızı dinləyək. Buyurun, kimin sualı varsa işarə eləsin. Əsadarın Mustafayev, Demokratiya və İnsan Hüquqları Resurs Mərkəzinin rəhbəri. Hərçənd ki, bu qismdə təqdim eləmək mənə bir az çətindir, çünki təşkilat haqqında cinayət işi davam edir. Bank hesablarında, şəxsi hesablarda həbs var. Mənim də ölkədən çıxmağına qərar olur. Artıq 2 ildir, indi nə qədər uzanacaq bilmək. Elə sualım da buna oxşardır. Yəni, təqdimatda səslənmədir. Təşkilatçılarda belə bir məlumat var ki, varmı ki, bugünkü gündə neçə də təşkilat barədə istintaq gedir, neçə də təşkilatın bank hesabları həbsdədir, neçə də nəfər QHT rəhbərinə ölkədən çıxmaq qadağan olub və şəxsi hesablarında həbs var. Belə bir məlumat kimdəsə var bugünkü gündə. Çünki mən cəmi 4 dənə təşkilatı elə ki bilirəm, mənə çox maraqlı alındırır bu məsələ. Çünki artıq Avropa Məhkəməsində bu məsələ ilə bağlı araşdırmalar gedir. Ona görə hesab edirəm ki, hamıda yəqin ki, çox sağ olun. Mən giriş çıxışımda da dedim ki, bu istiqamətdə müəyyən dəyişiklər var və pozitiv addımlar var və düşünürəm ki, bu barədə daha geniş məlumatı Əl-Məmməd bəy verə bilər, çünki o özü birbaşa bu müzakirələrə qoşulubdur. Mədən sənayesində şəffaflıq təşəbbüsünün üzvü olan təşkilatların problemlərin həlli ilə bağlı müxtəlif görüşlər keçiribdir. Biz cəhd eləmişik müxtəlif vaxtlarda ki, bu məlumatları toplayaq, sistemli şəkildə təqdim eləyək. Çox təəssüflər olsun ki, vətəndaş cəmiyyətinin üzvü olan qeyri-hökumət təşkilatlarının bir çoxları o problemləri ictimailəşdirməkdən çəkiniblər. Və sonradan məlum olubdur ki, həqiqətən də bu problem yalnız sizə və bizə aid deyil və daha geniş sferada fəaliyyət göstərir. İndi mən bugün o rəqəmləri səsləndirmə imkanlarına malik deyiləm. Mənə elə gəlir ki, burada məruzə eləyənlərdə də dəqiq məlumatlar olmayacaq. Əgər Əl-Məmməd bəy qısa şəkildə hansısa bir statistik məlumatları bölüşə bilərsə, yalnız mədən sənayesində şəffaflıq təşəbbüsünün əhatə ilə qeydlər yox, ümumi
geniş mənada elə bir məlumat olarsa, təbii ki, hər birimiz üçün faydalıdır. Çünki Əl-Məhəmməd bəy həm də qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının nəzdində olan monitorinq komissiyasının rəhbəridir. Hər halda məlumat xarakteri daşıyan bəzi məsələlərə həm də bir komment etmək istərdim. Çünki orada bir çıxış qısa olmur. Qısa olursa, mən o çıxışı etmirəm. Çünki o qısa çıxış heç bilmirəm. Və eyni zamanda yeri gəlmişkən, mən əlbəttə təbrik edirəm tədbir keçirmişsiniz. Yaxşı olardı ki, sizin çıxışlar sırasında bir alternativlər də olur və ya da ki, fərqli mövqə nümayiş etdirən şəxslər də dövlət orqanlarında danış edirlər, onlar da çıxış edirlər və ya da ki, bir başqa bu işlə məşğul olan şəxslər var, bu birbaşa bu proseslə məşğul. Yaxşı olar ki, onlara da çıxış verirdik. Onda burada biz eyni zaman tam mənzərəni şahid olardık. Burada mənzərəni şahidi açıq, geniş miqyasda mənzərə açılmalı sonra. Nələr olub, onlar danışıldı, nələr dedin, amma eyni zaman nələr baş verir indi qısa. Böhrandan belə deyək, vətəndaş cəmiyyətinin mövcud durumundan çıxışla bağlı ki, xeyli ilərləyişlər var, o barədə danışırlar. Bu məsələlər çıxışlara indi başlayırıq və bu formatda da uzun müddətdir toplaşa bilməmişik. Və biləm ki, çıxış etmək istəyənlərin də sayı az olmayacaq. Çünki mövzu genişliyi də var. Əvvəllər yalnız qeyri-hökumət təşkilatlarının problemləri gündəmdə idi. İndi mediada və siyasi məhbuslar da bugünkü forumun gündəliyinə daxil olubdur. Və sizi dinləmək hesab edirəm ki, hər birimiz üçün maraqlı olardı. Amma nəzərə alaq ki, yəni bizim bu günləri vaxtımız saat 1-ə qədərdi və yekunda da qətnaməni müzakirə edəcəyik və çıxış eləmək istəyənlərin də sayı az deyil və əvvəlcədən mənə də artıq işarə olunubdur ki, kimlər danışmaq istəyir. Əgər forum iştirakçıları... Olar əlbəttə. Yəni, mən bu fikrimi yekunlaşdırım. Əgər forum iştirakçıları etiraz eləmirsə, biz Əl-Məhəmməd bəy üçün də bir vaxt ayıraq, hansı müddətdən söhbət gedir öz fikirlərinizi çatdırmaq üçün. Çünki biz dövlət orqanlarını dəvət eləmişik, onlar gəlib iştirak eləmirlər. Onlarla biz necə müzakirə edə bilərdik ki, onların mövqeyini burada səsləndirək. Yeganə təmsilçi, bir dəqiqə, Həfsələn. Mən çıxışımda sizi təqdim eləmişəm, Gülçev xanım. Dövlət qurumları yoxdur dedikdə, mən buradayam. Gülçev xanım, mən çıxışımda... Bir dəqiqə, xahiş edirəm. Çox xahiş edirəm. Mən xahiş edirəm, siz məni dinləyin, mən moderatoram və biraz səbirli olun. Mən çıxışımda sizi təqdim eləmişəm. Giriş çıxışımda ki, siz buradasınız. Giriş çıxışınızda belə səhvliyə yol verdiniz və prezidentin ictimai siyasi deyil, prezident administrasiyasının ictimai siyasi şöbən əməkdaşı deməliyiniz. Oldu, siz özünüzü təqdim eləyəndə daha dəqiq onu ifadə eləyərsiniz. Mən hər halda sizin burada olmanızı forum iştirakçılarının diqqətinə çatdırmışam. İndi çıxışları müzakirə eləyirik ki, və nəzərə alın ki, sizdən əvvəl də, Əl-Məhəmməd bəydən əvvəl də müraciət eləyənlər var. Mehriban Vəzir və Akif Qurbanov mən qeyd eləmişəm. İndi Sədaqət xanımı görürəm, digərlər də olacaq. Gəlin növbəli ilə çıxışlarımızı təşkil eləyək. Mən əlbəttə ki, bugünkü tədbirin iştirakçılarının hər birimiz olaraq və çox maraqlı bir müzakirələr başlanıb və eyni zamanda əslində elə bu özü də bir diyaloq qaldırmasıdır və eyni zamanda vətəndaş cəmiyyətinin fəaliyyətinin gerçləndirilməsi istiqamətində olan adımlardan biridir bugün ki, burada tədbirin keçilməsi. Bunu da qeyd etmək lazımdır. O ki, qaldı mən hansı statusuna çıxış edəm burada. Böyük əmniyyətlə bunu da izah edəm. Mən qarşı statusu rəhbəriyəm. İndi ikinci, prezident yaptığında qeyri hökumət dövlət dəstəyi şurasında üzvü və eyni zamanda yoxa monitor komissiyasının üzvü. O dövlət orqanı deyil. İkinci. Müzakirə etməkdə davam edirik. Eyni zamanda mən sizin diqqətinizi o məsələdə çatdırmaq istəyirəm ki, hal-hazırda qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı, açıq hökumətin təşkili ilə bağlı, milli fəaliyyət planı bu günlərdə qəbul ediləcək, məhz qeydə qanunvericiliyin təkmilləşdirilməsi ilə bağlı, müddəanın ora salınması ilə bağlı məsələ var. Bu artıq ilkin variantda var və güman edirəm ki, yaxın günlərdə təsdiq olunduğumuzu onu görəcək.
Və bunun da təşəbbüskarı, Qarabağ Xalq Mübarizəsi Məlumatlar Əməkdaşlığı Şəbəkəsi və eyni zamanda QTR Dövlət Təhsil Təşkilatı yanındakı Hüquq və Monitor Komitəsi. Hüquq və Monitor Komitəsinin müxtəlif heyəti nümayəndələri orada iştirak edib və fərq qoyulmuş orada. Kim harda olma, hansı bu şəbəkə olmasına nasıl olur? Bu bir, yəni istərdim ki, o baxımdan da təbii ki, istər QTR-lərin qeydiyyatla bağlı məsələlərin sadələşdirilməsi məsələsi bu, belə deyək, baxış problemimiz olacaq. Eyni zamanda sanksiyaların azaldılması ilə bağlı məsələlər, sanksiyalar yüksək, o məsələlər olacaqdır. Əsasdır. Plantların qeydiyyatla bağlı məsələlərə bir daha yenidən baxılması ilə bağlı məsələlərə düşünürük və bu istiqamətdə müəyyən təkliflərimiz var, hazırlanıb. Yəni, daha konkret olaraq bu məsələlərin. Eyni zamanda mən onun diqqətinizi çatdırmaq istəyirəm ki, bu müddət ərzində diyaloq platformaları ilə bağlı danışıldı burada. Diyaloq platformaları mövcud olmuş, bu diyaloq platformaları müxtəlif mandat xarakteri daşıyır və ya çox tərəfli olur, iki tərəfli olur, çox müxtəlif bir diyaloq platformaları və bu diyaloqda iştirak edən şəxslər bunu çox yaxşı bilirlər. Eyni zamanda ən böyük diyaloq platforması isə sonda ötən ay mart ayında Açıq Hökumətin təşkili və Qarabağ Xalq Mübarizəsi ilə bağlı, milli fəaliyyət planı ilə bağlı müzakirələr, ictimai müzakirələr olur. Avropa Şurası, Avropa İttifaqının Dövlət Dəstəyi Şurasının və Qarabağ Xalq Mübarizəsi Komitəsinin. Və orada sadəcə olaraq təfsirə çatdırmaq istəyirəm ki, 300-dən artıq qeyri hökumət təşkilatının nümayəndəsi iştirak etdi və burada iştirak edən bəzi şəxslər orada iştirak edirdi. O baxımdan da ya, o açıq platform. Eyni zamanda, yəni bu baxımdan desə bilirəm ki, bu platformalar var və davam edir. Əlbəttə daha da genişləndirilir, daha müxtəlif çeşidə olmalıdır. Sivil toplum platforması çox yaxşı bir platformadır və bunlar ki, vətəndaş cəmiyyəti ilə bağlı proseslərə müzakirə edir, ümumiyyətli cəmiyyətlə bağlı proseslər edir. Burada və yaxud da ki, mədəsə şəffaflıq tərcisəsi var, çox geniş bir platformadır, orada məsələlər müzakirə edir. Yəni bu məsələlər vardır. Amma hansı istiqamətdə daha az adımlar. Birinci növbədə mən qeyd etməliyəm ki, bu günləri Əsəbəli bəy çox yaxşı bir məsələ qaldırdı. Nə qədər qeyri hökumət təşkilatının hesabında həbs qoyulur. Əsəbəli bəy, bu qeyri hökumət təşkilatlarının nə qədər hesabında həbs qoyulması ilə bağlı informasiya biz təbii ki, dövlət orqanlarına alır. Amma məsələ burasında qeyri hökumət təşkilatları özləri bir çoxları bunun informasiyasını verir. Ona görə də çox müxtəlif dövrlərdə, əgər varsa, müxtəlif rəqəmlər verir. Biz, məsələn, biz mədən sənəşi şəffaflıqla bağlı bu məsələ araşdırılarkən 6 qeyri hökumət təşkilatının hesabında həbs qoyulması ilə bağlı məlumat var, bank hesablarında həbs, özlərinin və şəxsi hesablarında. Elə ki, bu məsələ həllinə başlandı, məsələlər həll oldu və yeri gəlmişəm bu gün bir mənalı sürətdə qeyd etmək istərdim ki, bütün qeyri hökumət təşkilatlarının hesabına həbs götürülüb mədən sənəşi şəffaflıqla artırılması tahlisəsində bütün hamısının hesabından həbs götürülüb və bunun dünənlərdə mən baş prokurorun yanında tərbiyyə qarşı baş prokurorun yanında ağır cinayət işləri üzrə istintaq idarəsinin rəisi ilə görüşürdük. Bu məsələləri geniş müzakirə etdik. Bir gün nə var? Bu bax, amma orada məndə olan məlumata görə ümumiyyətlə isə 18 qeyri hökumət təşkilatı vardı. Və bildiyim qədər də onların 12-sindən artıq götürülüb hesabından həbs. Burada əlavə olaraq bunun parkla bağlı məsələlər var. Bəzi hallarda bir təşkilatdır, bir şəxsən qüvvəyi, üç təşkilat, üç onun hesabında həbs olur. Həm özünün hesabında həbs qoyulmuşdur, həm təşkilatın hesabında həbs qoyulmuşdur, həm də eyni zamanda malik olduğu digər komersiya təşkilatının hesabında həbs qoyulmuşdur. Yəni bunlar da götürülür. Ona görə də bu ümumi sayı 18 deyildir. Ona, yəni istəyirəm ki, bu məsələdə aydınlığı yaransın ki, bu, bunların əksəriyyətindən götürdük və indi digər tərəfdə, cinayətçi ilə bağlı məsələ. Diqqətçi çatdırmaq istərdim ki, mən dünən daxil olan məlumata görə, yalnız mədənsə də şəffaflıq artırılması komissiyasında yalnız bir nəfər haqqında cinayətçi qaldırılmış. Bir nəfər. O da Elçin Abdullayev oldu, demokratik təsirlətlər izlanır. Digərlər haqqında cinayətçi olmuyor. Əgər kimsə bunu bir övgür maaşıqsı, böyük məmuliyyət ona qalasın və eyni zamanda ondan çox xahiş edərdim ki, deyəcəm siz, onunla bağlı məsələ gələcək. Mən söhbət aqlıncı şeylərdə onunla bağlı deyəcəm olsun. Və böyük məmuliyyət məsələyə deyərdim ki, sənədləri bizə təqdim etsinlər, görək kim əkdə iddiam verir, hansı şəxs təqsirlənilən şəxs içində cəlb olunub, o prosesdə təqsirlənilən şəxs. Amma başqa bir şey olur, istərdim deyəcəm. Maliyyə monitoru xidməti deyilən bir fəaliyyət, bir xidmət var. Fəaliyyə
ölkədə şübhəli transaksiyalarla bağlı məsələlərlə bağlı, bir tövbə keçir ki, bunların görməsi ilə bağlı məsələlərlə bağlı, şübhəli bank əməliyyatları ilə bağlı məlumat verir baş prokurorluq, baş prokurorluq. Və bu zaman baş prokurorluq tərəfindən həmin şübhəli transaksiyalarla bağlı məsələ ilə bağlı yoxlanılma aparıla bilər, araşdırma aparıla bilər. Və hər ildə bütövlükdə 500 minə yaxın belə şübhəli əməliyyatlarla bağlı məlumat verir. Həmin bu Filistin həm də bu Avropa şəhəsi terrorizm maliyyələşdirməsi və çirkin ki, bunların yürürməsinə qarşı konvensiyaya qoşulmuşdur, bizim qanunumuz var, bundan baxıqlıdır. O baxımdan da bəzi şəxslərin, yəni bununla bağlı ümumi faktla görə cinayət işi olur. Bu cinayət işi ilə bağlı bəzi qeyri-hökumət təşkilatlarının rəhbərləri şahid qismində cəlb olunublar prosesə. Dindirmə aparıblar. Eyni zamanda onlarla bağlı bəzi sənədlərin götürülməsi prosesi olur. Onlarla araşdırılması da prosesi olur. Və sonradan abadanlıqlar da bitir. Sonradan abadanlıqlar qaytarılır. Dünənlərə mənə təqdim olundu İqtisadi Tədqiqatlar Mərkəzi Fuad Bəyin təşkilatının aktı abadanlıqların geri qaytarılması ilə bağlı, sənədlərin geri qaytarılması ilə bağlı məsələ də artıq. Və yəqin ki, bu həftə ərinin onlar sənədlər də geri qaytarılır. Bundan əvvəl gənc liderlər, Səbinə Ələkbəqovun, tanıyırsınız, təlim gənc liderlər, onların sənədlərinin onlara geri qaytarılması ilə bağlı protokol var. Mən onu da aldım. İstərdim ki, bəzi hallarda bu məsələlərlə bağlı. Mən dünənlərə bu məsələləri çoxum. Hamısı eyni zamanda şəbəkənin, belə deyək ki, elektron qrupunda da gəlmişəm. İstəyərdim ki, kim istəsə, şəxsə gəlib tanış ola bilər. Burada hamısı var. Bununla bağlı məsələlər. Yəni, demək istərdim ki, burada cinayət işinin, həmin ümumi cinayət işinin bir sadəcə şahid qismə verir. Ona görə də, əgər kiminsə haqqında yenə deyəm ki, təqsirləndirilən şəxs qismində cəlb etmə haqqında qərar varsa, damlınızı xahiş edirəm, bunu mənə verin. Və bu məsələ ilə bağlı biz bu məsələ ilə məşğul olmaqla görək. Digər məsələ, əlbəttə ki, Oktay Güvəliyə burada məsələni qaldırdı, mən deyərəm. Oktay Bəy 2012-ci ildən səhv etməkdə Oktay Bəy. Onlarla bağlı o Kürtlə bağlı qarşılar, nəyəsə bu ətrafda hansısa o bu işlə məşğuldur, onunla bağlı cinayət işi olaraq qarşı qaldırdı. Mən indi bu saat hal-hazırda onun bu işlə bağlı, məsələ ilə ətrafımızda müzakirələr aparılır və güman edirəm ki, bu məsələ ilə bağlıdır. Sonunda öz hüquqlərə atılacaq. Bu iki. Üçüncü də iki nəfər bizim, yenə deyirəm, koalisiyada Yusif, nədir onlar? Asif Yusifli və Fuad Dəhrəman. Asif Yusifli 7 il müddətinə azadlıqdan məhrum edilib. Bilirsiniz, 29-da fərman edirlər ki, onunla bağlı Ali Məhkəmə işə baxacaq. Biz bununla bağlı da məlumat edirik. Hətta xahiş eləmişik ki, onun həf edilməsi məsələsi. Artıq xahiş eləmişik. Eyni zamanda Fuad Dəhrəmanlı ilə bağlı məsələ ilə bağlı müraciət etmişim. Güman edirəm ki, bununla bağlı da bir məsələ hələ qayrılır gəldi. Onun cinayət işi gəlmişsini qayrılır. İstərdim ki, bu. Bunları bilirsiniz. Daha digər şəxslərlə bağlı ki, onlar əf olunurlar bəziləri. Bəziləri yeri gəlmişkən siyasi qarlar, əfdə hələ ki, sanatatlar, çəkmə məsələlərdədir. Və bu proses ki, onların əf olunması və ya başqa formada məhkəmə prosesi, adə edilməsi prosesi davam edəcək və yaxın günlərdə yəqin ki, bu istiqamətdə siz yeni məlumatlarla tanış olacaqsınız. Yəni, bizim bu istiqamətdə müzakirələri sadəcə olaraq həm insan hüquqları işbirliyi işçi qrupunun nümayəndəsi kimi iştirak edir, həm də hər komissiyasının özünü kimi bu proseslərdə iştirak etdiyim üçün bəzi məsələlərlə bağlı müzakirələr bu istiqamətdə müzakirələr. Bu da başqa bir məsələ. Sərhəddə yoxlamalarla bağlı. Mən sizə məlumat vermək istərdim ki, yenə də koalisiyanın bütün üzvlərini sərhəddə yoxlamaları, köprü yoxlamaları, məruz qalması prosesi aradan qaldırdı. Bu da bir mənalı sürətdə yəni. Əgər kimsə əksiz ki, söyləyərsə burada və yaxud ki, kənarda qurucusu gəlir, məsələn də sona qədər. Eyni zamanda bəzi digər qeyri hökumət təşkilatları ilə bağlı bu məsələyə artıq qeyri hökumət təşkilatları ilə bağlı məsələyə də artıq son qoyulur. Məsələn, elə axırıncı ay 5-ci gün, ötən həftənin 5-ci günü Rövşən Ağay İqtisadi Təşəbbüslər Mərkəzi, qarşı ekspert, siz onu tanıyırsınız. Onunla bağlı sərhəd yoxlamalarla bağlı məsələ ki, digər tərəfdən yenə də qeyri hökumət təşkilatlarından bağlı təmar Samir Əliyev, onun təşkilatının hesabından həbs götürülür. Bu da tamam, o
abi bayram olur, ülke cəmiyyətə də olur təşkilatı. Onun hesabından həbs götürülür və onların belə deyək sərhəddə yoxlamaları Samir aid deyil, amma abi də o da götürülür. Bu da başqa bir belə deyək ki, nəticə. Digər başqa bir məsələ. Vergi borcları ilə bağlı. Vergi borcları ilə bağlı məsələ istərdim ki, bir qədər diqqətçilik cəlb edəm. Bizim, yəni Qarisiyada başqaları ilə bağlı deyilmə, mən bilirəm ki, Allahın mənim vergi borcunu ödəyib, amma buna baxmayaraq, onun hesabının üzərində həbs davam edir. Bu məsələ ilə bağlı yeri gəlmişkən, yəqin ki, Vergilər Nazirliyi artıq bu istiqamətdə prokurorluğa məlumat verməlidir ki, bu məsələ bitir. Orada müvafiq addımlar atılsın ki, bundan bağlı məhkəmə qaydası da onun sözləsin. İndi Əsəvəli müəllim söylədi, Əsəvəli müəllimlə bağlı deyim ki, onun şəxsi hesabında bəzi vəsaitlər var, daxil olmuşdu. O vəkillik fəaliyyəti ilə bağlı. Ona imkan verirdi o vəsaitləri götürməsi ilə bağlı. Hər halda mən bilən prokurorluğa belə bilməli. Amma digər hesabında fərqlər var ki, vəsaitlər var ki, tamam doğru deyir, qalıb, ondan istifadə edə bilər. Eyni zamanda əlbəttə ki, bu məsələdə bağlıdır. Səfərlə bilmək. Yenə də, belə deyək, bu komissiyanın sədri kimi yenə də bu məsələ ilə bağlı müvəllifdədir. Yeri gəlmişkən onu qeyd edim ki, biz bir çox şəxslər var ki, qeyd edilmə təşkilat. Onların siyasını sistemləşdirmişik. O cümlədən hörmətli Zərbiş bəylikdən bağlıdır. Hörmətlə bağlıdır. Arzu xanım sizə müraciət eləmişdi ki, bir transla bağlı məsələdir. Eyni zamanda digər bizim burada həmkarlarımızdan bəziləri neysin görürdük. Onlarla bağlı məsələn media araşdırmalar mərkəzi, Qafqaz media araşdırmalar mərkəzi ilə bağlı, onlar problemlər var, onlar ilə bağlı. Digər, düşünürəm ki, eyni zaman intervju ilə bağlı məsələ var. Onun reyestr ilə bağlı məsələsi artıq hal olunur, reyestr ilə çıxarışına bağlı problemlər var. Yəni bu məsələ, baxın, tanıram, mənə vergi ilə bağlı məsələ. Vergi borclarının dayandırılması ilə bağlı borcların dayandırılması istər tədiklər. Qərar qəbul edilir. Amma burada problem nədən ibarətdir? Problem ondan ibarətdir ki, o vergi borclarının avtomatik hesablama sistemi var. Bu, kompüter təminatıdır burada. Ona görə orada, indi sizin bir çoxlarınız görür ki, məsələn, Qubar bəyli görür ki, və yaxud da ki, Zöhrə bəyli görür ki, onların faiz var. Amma hörmətli burada hüquqşünaslar istifadə edir. Yəni, siz deyin görün, bu müddət, neçə müddət sizə verib borcları dəyin? Harbisa bir il vardır, düzdür mü? Bir ildən aşağı olsun, 8 ay. 8 ay müddətində o vergi borcları ilə bağlı, və ya sonuncu şeydən doğru, vergi borcları ilə bağlı, sizin əmlakınıza yönəlir mi onun icrası məsələsi? Sizin ölkədən çıxmağınıza yönəlir mi onunla bağlı məsələlər? Və yaxud da ki, digər hər hansı bir vəsaitləriniz var hesabda, ona onun oradan çıxartıları yönəlir, yox. Deməli, bu o demək. Faktik olaraq əlbəttə var, hüquqi baxımdan bir məsələ var. Amma faktik olaraq bu ilki olur, qeyri-aktiv edir. O baxımdan da mən hesab edirəm ki, əlbəttə ki, ona da çalışmaq lazımdır. Çünki o məsələlər də öz həllini tamam, belə deyək, sona qədər bir ifadə edir. Amma faktik olaraq bu proses aktiv deyil. Və buna görə də hər hansı bir məhdudiyyətlər qanunda nəzərdə tutulur, məhdudiyyətlər tətbiq olunmur. Və o baxımdan, ikinci tərəfdən. Eyni zamanda mən bir məsələ deyək, bəzi təşkilatlar həmin vergi borcları ilə bağlı məhkəməyə müraciət edir. Və birinci instansiya məhkəməsi, ikinci instansiya məhkəməsi onların vergi borcları ilə bağlı məsələ ilə əlaqədə iddiaları rədd edir. İndi üçüncü kassasiya məsələsi qalır. Və ona görə də mən bu məsələlərlə bağlı müzakirələr apararkən bu qənaətə gəlir ki, axı bunların işi məhkəmədədir. Biz necə məhkəmə ilə bağlı iş gedirsə, birbaşa başqa bir formada buna müdaxilə edək ki, bu proseslərlə bağlı qərarlar var. O baxımdan hesab edirəm ki, burada əgər taktik olaraq, nəticə itibarı ilə o vergi borcları hər hansı bir borcada sizin fəaliyyətinizə mani olmursa, bizim fəaliyyətinizə mani olmursa və ən əsası da bu çox vacib və formal olaraq qalırsa, ona görə də burada belə xüsusi olaraq belə düşünülməməlidir ki, bu hansısa bir problem yaradır. Digər, çünki onu hər adımda qanunun üzrə də, bunu çox yaşadır ki, hər adımda onu tətbiq eləməliyik əslində, eləməliyik. Çünki bu doğumdur. Bu baxımdan da hesab edirəm ki, bu məsələlər də əsasən bitmişdir, amma sadəcə olaraq yenə də biz bu istiqamətdə müzakirələrimizi davam etdirəcək ki, bunlar tamamilə belə deyək ki, öz gündəli tapsın. Bu mənim sizə verəcəyim əlbəttə digər məsələlər də bağlı məsələlər də var. Yəni bu istiqamətdə Böyük Monitoring Komissiyası, Prezident Yardım Geriyyə Kozeyi, Yeşil Məşkul, Dövlət Nesil Təşkilatı öz araşdırmalarını
xeyrisini görürəm ki, onlar qeydələr Dövlət Dəstək Şurasından qrant alınmalı. Əksi varsa duşuna desinlər. Digər tərəfdən, bir məqamı da sonda demək istərdim. Əlbəttə ki, burada beynəlxalq təşkilatların, bizim partnerlarımızın burada iştirakı çox yaxşıdır. Eyni zamanda mən hətta onun da şahid olundum. O qədər beynəlxalq təşkilatların nümayəndə bu məsələ maraqlıdır ki, hətta beynəlxalq təşkilatların sayı ilə qeyd hökumətlərin sayı demək olar ki, bu tədbirdə bərabər. Əgər baxsan diqqətdən, demək olar ki, yarabərə təşkilatdır. Bu da çox yaxşıdır, bu diqqətdir. Eyni zamanda mən düşünürəm ki, əlbəttə ki, biz qanunvericilikdə dəyişiklər etməyə çalışmalıyıq və bu məsələlərin sürətlə həllinə nail olmalıyıq ki, hər hansı bir narahatlıq yaradan məsələlər də aradan qalsın. Təşəkkür edirəm, minnətdarım. Yaxşı olardı ki, o istintaqlar ki, o söhbətdə getməmişdən qabaq, o problemləri olan heyətlərlə görüşüb, o məlumatları toplamaq yaxşı olardı. Bax, mənim o şəxsi hesabına görürsünüz, pul keçirir. Demək, o Avropa Məhkəməsinin pulsuz sevgi yardıma görə keçirdiyi 2-3 nəfərə görə 2500. Bunun o qədər savadsızdır ki, istintaq. O Avropa Məhkəməsinin adı fransızca yazılır da, onlar da yazırlar ki, bu türkili pullardır, hansısa təşkilat qıran şəkildir, deyilir. Yəni, savadın dərəcəsi budur, kimlər bizim istintaqımızı aparır. Çox üzr istəyirəm. Xeyr, özü də ki, ən pisi də oldu ki, manatla olan hesab mənim vəkillik hesabımdır. Qanuna görə mən bütün əməliyyatları bank hesabı ilə aparıram. İndi axara bilmirəm deyə ki, o özü də bir məsuliyyət yaradacaq mənim üçün. Çadra rahatlıq. Sağ olun. Çox sağ olun, Əli Məhəmməd bəy. Bir daha təşəkkür edirik və müzakirələrimizi davam etdiririk. Əli Məhəmməd bəydən sonra mən istəyərdim ki, Gürsel xanım çıxış eləsin. Azərbaycan hökuməti hər zaman vətəndaş cəmiyyəti və dövlət arasında dialoqlara müsbət baxıb. Amma 2 saatdan sonra da yeganə hökumət nümayəndəsindən burada söz vermək, bunu hər bir halda məqbul hesab edə bilərik. Burada bir neçə məsələlərə toxundu. Mən qısaca olaraq, təbii ki, burada biz bu məsələləri müzakirə etsək daha geniş bir vaxt lazımdır. Ən azı bütün bu məsələlərə ayrı acaqda şərh vermək saatlar götürərdi. Amma 4-5 məsələyə təbii ki, hökumətin fikrini çatdırmaq istərdim. Birinci növbədə QHT qanunvericiliyi və QHT qanunvericiliyində qəbul olunan son qanunlarla bağlı. Əvvəla vətəndaş cəmiyyəti, Azərbaycan hökuməti hesab edir ki, vətəndaş cəmiyyəti cəmiyyətin mühüm bir komponentidir və cəmiyyətin inkişafında əvəz edilməz bir rola malikdir. Və artıq bildiyiniz kimi uzun illərdən QHT qanunvericiliyi üzərində məhdudlaşdırılmaq deyil, təkmilləşmə prosesi həyata keçirilir. Bu təkmilləşmə prosesi öz-özlüyündə təbii ki, yeni mərhələ və QHT donor dövlət arasında yeni münasibətləri yaradılmasına gətirib çıxardır. Burada yaxşı ki, səfirlər var və nümayəndəliklər var. Təbii ki, onların ölkələrində də bu cür qanunlar və ümumiyyətlə qanunvericilikdə bir neçə dəyişikliklər də var və təbii ki, mən özüm hökumətdə işləməyindən öncə bir 10 il vətəndaş cəmiyyətində qeyri-hökumət təşkilatının sədri olmuşam. Burada bir çoxlarınız da xəbəriniz var. Yəni, bu məsələlərlə bağlı, bu məqamlarla bağlı kifayət qədər məlumatlıyam. Özüm də qrant almışam, xarici donordan daha çox qrantlar almışam və demək olar ki, təşkilatımızın büdcəsi ən azı mənim dönəmimdə 30% demək olar ki, yerli strukturlardan maliyyələşirdi. Bütün bunlar deməyimdə məqsəd odur ki, qanunvericiliyin tələbləri dedikdə bu məhdudlaşdırılmaq deyil. Burada bəzi fikirlər səsləndi. Bu, Azərbaycanda qeyri-hökumət təşkilatının azad olmaqla, burada azad sözü eşitdim, amma şəffaf fəaliyyət, hesabatlılıq sözləri eşitmədim. Çox əfsuslar olsun ki, vətəndaş cəmiyyətinin nümayəndələrinin heç biri qeyri-hökumət təşkilatlarında şəffaflığın təminatı, eyni zamanda hesabatlılıqla bağlı ayrıca bir müddəa qoymadılar. Və Azərbaycanda bu dəyişikliklər, qanunvericilikdə bu dəyişikliklər məhz müddəalarında əsas azad mühitlə bərabər hesabatlıq və şəffaflığın olmasıdır. Digər tərəfdən donorlarla bağlı. Əgər xarici donor gəlib Azərbaycanda fəaliyyət göstərmək istəyirsə və burada qeydiyyatdan keçmək istəmirsə, onun məqsədi nədir o zaman? Mənim özümə də çox maraqlıdır. Yəni, burada dövlət artıq öz dialoq və əməkdaşlıq fikrini ortalığa qoyur. Digər tərəfdən qeyd olundu ki, vətəndaş cəmiyyətinin subyektləri tərəfindən ki, biz dialoqa hazırıq. Azərbaycan hökuməti öz müstəqilliyini bərqərar etdiyi gündən
Azərbaycan vətəndaş cəmiyyətini işləməyə başlayıb. Artıq 92-ci, 92, 93, 94-cü illərdən başlayaraq vətəndaş cəmiyyəti ilkin cücərtələrdən Azərbaycan hökuməti hər zaman rəhbərlik səviyyəsində istər jurnalistlərlə, istər qeyri-hökumət təşkilatları ilə, istər gənclər kateqoriyası ilə də ayrı-ayrı görüşmüş və onlardan gələn təkliflərə əsasən Kifə Dəstək Fondu, Gənclər Fondu, QHT-lərə Dövlət Dəstəyi Şurası yaradılmışdır. Lakin bunu da söyləməliyəm ki, bugün Azərbaycanda 15 daxili struktur, eləcə də dövlət strukturları qeyri-hökumət təşkilatlarına qrant verir. Yəni, bunun nəyi pisdir, mən bunu anlaya bilmirəm və azad mühitdən söhbət gedirsə, məhz Azərbaycan hökumətin də vətəndaş cəmiyyəti ilə işləməyində əsas məqsəd odur ki, vətəndaş cəmiyyəti inkişaf eləsin və Azərbaycanı burada qeyd edildiyim kimi müxtəlif platformalarda milli maraqlarına uyğun təmsil etsin. Bu məsələnin birinci tərəf. İkinci, mən burada məhbuslarla bağlı bir xeyləm danışıldı. Təbii ki, bu əfsər əncamı Azərbaycan hökumətinin rəhbərliyinin böyük bir humanist bir addımı idi. Amma təbii ki, onlar əfv olundular. Söhbət burada bəraət deyil, əfv olunmaq məsələsi idi. Məhbus və burada siyasi məhbus deyilən ifadələr eşidirəm və artıq təbii ki, neçə illərdir o qədər Azərbaycan bəzi vətəndaş cəmiyyəti dilindən siyasi məhbus eşitdik ki, bu daha çox xarici mətbuat və xarici qeytələrin dilindən bunu eşitmək istəyir. Amma mənə çox maraqlıdır ki, siyasi məhbus hansısa bir beynəlxalq konvensiyada, hansısa bir beynəlxalq təşkilatlarda, müddəalarda o nəyə deyilir? Hər bir ölkə üçün siyasi məhbus anlayışı fərqlidir. Yəni, bu bir subyektiv bir anlayışdır və mən çox xahiş edirəm ki, bunu da söylədikdə çox ehtiyatla deyilsin. Çünki siyasi məhbus sizin təqdir et, sizin söylədiyiniz tərzdə Fransada qəbul olunmaya bilər, Amerikada tamamilə başqa cürdür və yaxud da ki, Norveçdə tamamilə başqa cürdür. Ona görə də Azərbaycanda siyasi məhbusun olmasını Azərbaycan hökuməti inkar edir. Çünki difamasiya qanunu qəbul edilməməsinə baxmayaraq, Azərbaycanda heç bir mətbuat işçisi, jurnalist öz sözünə görə və yaxud əqidəsinə görə tutulmaya və konkret olaraq cinayət əməlinə görə tutulmuşdur. Və təbii ki, bütün bunların fonunda hər hansı bir bəraət və yaxud əf və yaxud bank hesabları və digər Əl-Məhəmməd mən burada söylədi, o məsələlərdə prosedura uyğun gedir. Mən burada sadəcə olaraq deyiləm ki, bunu hüquqi qanuni tərəflərini tam xırdalayım, amma təbii ki, ümumi mənzərə olaraq bunu söylüyürəm. Burada belə bir fikir söyləndi ki, böhranı güya ki, hökumət deyir ki, mətbuat edir. Biz demirik, mətbuat edir. Təbii ki, mətbuat böhranı yaratmıyor və heç kəs də, heç bir qurum da böhranı mətbuat yaradıb kimi ifadələr işlətmir. Azərbaycanda yaranmış bəzi iqtisadi çətinliklər təbii ki, dünyada baş verən proseslərlə əlaqədardır və bu xarici amillərin təsiri nəticəsi baş verir və artıq Azərbaycan rəhbərliyi, dövlət başçısı lazım islahatlara başlanmışdır, iqtisadi islahatlar başlanmışdır və artıq bunundakı növbəti aylarda çox yaxın gələcəkdə konkret addımlarla biz müşahidə edəcəyik. QHT-lərlə, az öncə vurguladığım kimi, QHT-lərlə dövlət hökumət strukturlarının münasibətləri. Azərbaycanda artıq çox uzun illərdir bu münasibətlər dayanıqlı şəkildə gedir. Azərbaycan qeyri-hökumət təşkilatları Əf komissiyasında iştirak edir. Azərbaycan dövlət qeyri-hökumət təşkilatları insan haqları üzrə birgə qrupda iştirak edir. Azərbaycan qeyri-hökumət təşkilatları o cümlədən də xüsusi kateqoriyada qeyd etmək istəyirəm, gənclər təşkilatları demək olar ki, onlara aidiyyəti olan nazirliklərdə təmsil olunur, onların ictimai şuralarında təmsil olunur. Azərbaycanda iştirakçılıq, ictimai iştirakçılıqla bağlı qanun qəbul olundu və bu qanunun artıq icrası başlanıbdır. Təbii ki, bildiyiniz kimi nazirliklərdə bu ictimai şuralar yaranıb və sizin içərinizdə də olan bir neçə qeyri-hökumət təşkilatları var ki, orada təmsil olunur, öz fikirlərini bildiribdir. Və bütün bu təkliflərdən gələn bütün məqamları Azərbaycan hökuməti öz fəaliyyətində nəzərə almışdır və bundan sonra da nəzərə ala bilər və ümumiyyətlə, qeyri-hökumət təşkilatı və dövlət münasibəti Azərbaycanda artıq ən qısa tarixdə isə 10 il ərzində daha da möhkəmlənmiş və bu cürdə davam edəcəkdir. Ümumiyyətlə, vətəndaş cəmiyyəti söylədikdə təbii ki, burada bir qolu qeyri-hökumət təşkilatlarıdırsa, digər tərəfdə kütləvi informasiya vasitələridir.
Kütləvi informasiya vasitələri çox geniş bir spektra malikdir və burada bir fikir deyildi, ona da öz münasibətimi bildirim ki, icazə almaq və yaxud da ki, o tədbirə getməmək, bu tədbirə getməmək. Əvvəla, məhz elə ictimaiyyətin tövsiyələri ilə 2005-ci ildə informasiya əldə etmək haqqında qanun qəbul edilmişdi. Bax, bu qanunun özü kivlərlə bağlı siyasəti həyata keçirərkən həm beynəlxalq təşkilatlar, həm də yerli kütləvi informasiya vasitələrinin rəyi ilə bu qanun Milli Məclisə təqdim olunmuş və həyata keçirilmişdir. Bura bariz nümunə kimi bir neçə məqamlar da, bir neçə qanunları, eyni zamanda da dediyim kimi kivə dəstəyə fondu ilə misal göstərə bilərəm. Azərbaycanda əgər hər hansı bir qurum, əgər hər hansı bir təşkilat mətbuatla öz əlaqəsini qura bilmirsə və öz tədbirinə bu mətbuatı maraqlandıra bilmirsə, təbii ki, bunun hökumətin burada nə günahı var? Hökumət son 15 ildə tam dəqiqliklə də olmasa təxmini rəqəmləri deyəcəm. Azərbaycan MDB və Şərqi Avropada kütləvi informasiya vasitələrinin, o cümlədən də saytların təbii ki, kəmiyyətinə görə ilk sıraları tutur. İlk sıranı tutur hətta deyərdim. Azərbaycanda gündəlik 40 qəzet və 200 sayt, 200 belə deyək, həftəlik qəzet çap olunur. Bütün bunları nəzarət etmək, yəni bu qədərmi Azərbaycan hökuməti üçün çox azad və şəffaflıq üçün o qədərmi problemlidir? Yəni dediyim ondadır ki, burada səslənən fikirlər icazə və digər məsələ ilə bağlı heç bir həqiqətə uyğun deyil. Çünki əgər bir qurum öz işini, öz fəaliyyətini mətbuatla qura bilmirsə, o zaman digər tərəfə də söz deyib və sanki digərləri məhz qəsdən kiminsə işini istəmir, etmir. Yəni, bu da bariz nümunədir ki, burada Beynəlxalq Mətbuat Mərkəzində azad, şəffaf bir diyaloq mühitidir və bu diyaloq mühiti təqdirə layiq diyaloq mühitidir və bundan da sonra vətəndaş cəmiyyətindən gələn bütün təkliflər də Azərbaycan hökumətində nəzərə alınacaq. Necə ki, həm qanunvericilikdə, eyni zamanda da əməli sahədə bu yerinə yetirilibdir. Təşəkkür edirəm. Əgər əlavə bir sualınız olarsa, mən cavab verməyə hazıram. Onu bir kəlmə ilə qeyd edeyim ki, adətən biz o tərəfdən belə qıllı, saqqallı kişilər görürdük. İndi gənc, gözəl bir xanım təmsil edir. Bu bizə zahirən çox xoş görünür. Amma könül istər ki, və dediyiniz kimi, hakimiyyət də islahatlara getmək cəhdindədir və daha islahatçı düşüncələrlə biz tanış olaq, daha, çünki eşitdiklərimiz indiyə qədər eşitdiklərimizin davamıdır. Daha islahatçı nəzərlər dinləmək istərdik və mən əminəm ki, biz bu mərhələyə də gəlib çıxacaq. Demək, bir təlimçidən, bir peşəkar təlimçidən bir fikir eşitmişdim. O Hollandiyalıydı, öz ölkəsində nazir mavini işləmişdi, sonra da qeyri-hökumət təşkilatlarında işləyirdi. O belə bir fikir dedi, vicdanlı hökumətlər olmur. Cəmiyyət nə qədər gücü çatırsa, o qədər onu vicdana gətirir. Çox qiymətli sözdür. Burada deyilənlər, məsələn, hökumətin elədiyi ilə bağlı, o məhdudiyyətlərlə bağlı çox şeyləri eşitdik. Yəni, yaşadığımız bir həyatdır. Amma bunun qarşısında sipər olmaq üçün biz vətəndaş cəmiyyəti nələr etdik? Necə iştirak etdik və necə dayandıq? Bununla bağlı bəzi fikirlərimi bölüşdürəcəm. Tədbirin adı çox xoşuma gəlir. Azərbaycanda vətəndaş cəmiyyətinin çağdaş durumu, dəyişikliklər üçün nə etməli? Bu aspektdə duracağım fikirlərimi. Dəyişikliklər üçün nə etməli? Burada hökumətin elədiyi məhdudiyyətlər, qoyduğu qadağalar, məsələn, o məhdudiyyətin burada oturanların çoxları qədər olmasa da müəyyən qədər qurbanlarından da biri mənəm. Sərhədlərdə utandırıcı yoxlamalar, bunların hamısını yaşamış insanam və eyni zamanda bu məsələlərə bir yazıçı kimi dəyər vermişəm, hekayələr yazmışam sərhəddə yoxlamalarla, siyasi məhbuslarla bağlı və ümid edirəm ki, 50 ildən sonra bir okucu, bir Azərbaycan okucusu
bu iclasımızdan xəbər tutmasa da, o hekayəyə rast gələrsə, o yazılara, hekayələrə rast gələrsə, görəcək ki, biz hansı yolları, hansı çətinlikləri keçmişik və öz durumunun qədrini biləcək. İnşallah o zaman bizim vəziyyətimiz daha yaxşı olar. Baxın, bizi diqqətinizi nəyə çəkmək istəyirəm? Burada Ələsgər bəy dedi, 2009-cu ilə kimi olan durum. Sanki biz biraz daha yaxşı yaşamışıq o vaxt, daha azadlıqla, ondan sonraki məhdudiyyətləri qeydəyəcəyiz. Və mən diqqətinizi bir də 2000-ci ilə qədər olan duruma çəkmək istəyirəm. O vaxt da daha yaxşı idi. Uzun müddət televiziyada işləmişəm və mən çox gözəl bilirəm ki, 1992-də, hətta 88-dən və bu ağrıcılıqla 2000-ci ilə qədər fəaliyyət göstərdiyim televiziyalarda biz hansı sözü deyə bilmişik və sonra illərlə hansı sözü deyə bilməmişik. Biz get-gedə itirə-itirə getmişik. Niyə itirmişik? Gəlin sual verək. Sizin izahlarınız çox gözəl idi və hamınız dediniz ki, buna hökumətin səyləri nədən ibarətdir? Mən onu dinlədim və çox da haqlısınız. Amma gəlin biz özümüzdən danışaq. Biz neynədik? Biz bir bağbanıq. Biz öz bağçamızı becərdik. İstəyirik vətənimizdə gözəl yaşayaq, rahat yaşayaq. Amma bu bağı becərməklə, bu gülü becərməklə yanaşı onun çəpərini də qorumaq lazımdır. Hörmətli QHT liderləri, vətəndaş cəmiyyətinin liderləri, biz o çəpəri qorumadıq. Mən çox az rast gəlmişəm 2000-ci ilə qədər və 2009-cu ilə qədər bu qədər ünlü insanın bir araya gəlib vətəndaş cəmiyyətinin qoruması ilə olan tədbirlərə. Biz nə edirdik? Müəyyən bir rahat durumumuz var idi. Müəyyən təcrübəmiz və fəaliyyətimiz var idi. Biz öz qrantlarımızı alırdıq, öz hücrəmizdə o işi çox deyək, vicdanla, bəzən də tutaq ki, qeyri-şəffaf şəkildə həyata keçirirdik. Amma o bağı hasarlarını qorumaq haqqında fikirləşmirdik. Yəni, bugün necə bir araya gəlmişik, artıq onu, o mühütü qorumaq üçün, o cür işləməyə çalışmağı qorumaq üçün artıq düşünürük. Amma o zamanlar bunu çox az düşündük. Bu bir. İkinci məsələni diqqətinizə çatdırmaq istəyirəm. Qeyri-hökumət təşkilatları liderlərinin bir-biri ilə düşmənçilikləri və bu düşmənçiliklərin gedib beynəlxalq təşkilatlara, fondlara qədər çıxması bu bizə çox ciddi zərərlər verdi. Bilirsiniz, belə bir fikir var. Deyir ki, əlində olanı, qiymətini bilməzsənsə onu tez bir zamanda itirərsin. Biz əlimizdə olan bəzi şeylərin qiymətini bilmədik və onu itirə-itirə gedirik. Mən bu barədə uzun danışmayacağım. Dediklərim hamısı sizin bildiklərinizdir. Sadəcə bu komitəni bir məsələyə çağırıram. Baxın, siz gözəl araşdırmalar və gözəl çıxışlar təqdim elədiniz bizə. İndi siz başqa bir universal araşdırmayla məşğul olsanız bir qamətdə, biz nəyi eləmədik, biz nəyi səhv elədik? Öz səhvlərimizi ortaya qoyaq və bundan sonraki dönəm üçün nəticələr çıxardaq, proqramlar hazırlayaq. Biz dəyişməliyik, biz özümüz də özümüzü islah etməliyik, biz hökumətdən islahat gözləyirik, biz də islahat eləməliyik, biz də artıq dünənki kimi işləməməliyik. Daha yeni, daha qurucu təfəkkürlə, daha şəffaf təfəkkürlə, daha o bağçamızı qorumaq, birgə olmaq təşəbbüsü ilə işləməliyik. Ona görə mən əminəm ki, amma bütün bunlar bu ölkədə olacaq. Çünki bizim ona gücümüz çatacaq bir vətəndaş cəmiyyəti var. Və əminəm ki, o dünya belə qalmayacaq, çox şeylər dəyişəcək və düzələcək və bu işdə hamınıza uğurlar arzulayıram. Təşəkkür edirəm. Çox təşəkkür edirəm, Qubat bəy. Rakib Qurbanov, Təmatik Şəbçistər Yönüşləri. Seçə bilirəm ki, mərzular qarşıda ətraflı və mövzuyə fokuslanmış məsələləri ifadə etdi və onların mərzularində söylənən fikirləri şəxsim adına ifadə etmək istəyirəm ki, biz də bölüşürük. Əvvəl onu qeyd edim ki, diyaloq mühiti ifadə olur və təbii ki, biz də diyaloq mühitinin yaradılmasının gerçəkçisi olaraq tərəfdarıyıq. Amma mən anladığım budur və şahid olduğum budur ki, diyaloq mühiti deyəndə, ümumiyyətlə, diyaloq deyəndə biz təşkilatlar arasında diyaloq və ya vətəndaş cəmiyyət üzvləri arasında olan diyaloqdan söhbət getmir. Burada əsas məsələ Azərbaycan
idarə edən və onun hökuməti ilə vətəndaş cəmiyyəti arasında olan dialoqdan söhbət getməlidir. Və bu tədbir dialoqu ifadə edir. Necə ki, eyni zamanda Məhəmməd Xidmətlərinin qeyd etdiyi kimi ayrı-ayrı tədbirlərin farklı olmanın yaradılması dialoqun olmasını dəlalət edir. Təbii ki, son günlər müşahidə etdiyimiz məsələlər ondan ibarətdir ki, problemlərin həll istiqamətində müəyyən səylər atılır, müəyyən səylər göstərilir və xüsusən burada Əl-Məhəmməd bəyin səyini, aktiv səyini qeyd etmək lazımdır. Lakin onu ifadə etmək istəyirəm ki, məsələlərə fundamental yanaşma təəssüf olsun ki, yenə də yoxdur. Yəni, problem niyə yaradılmışdır? Problemin yaranma səbəbi nə idi? Və bu cür problemin həlli istiqamətində hansı addımlar atılır? Yəni, bunun fundamental izahı yoxdur. Əvvələ, biz izah olunmaydı, təhlil aparılmaydı, müzakirə aparılmaydı, bu problemlər niyə yaradılmışdır? Və indi həlli yollarına səbəb olan, bunun həllinə gətirib çıxardan səbəblər nə oldu ki, bu həll olunur, həll olunur. Yəni, mövcud gerçəkliyə baxdıqda bu, sadəcə olaraq el məsələsindən ifadə etsək, papağı, yetimə papağı əlində almışdı, indi yetimə papağı geri qaytarılır və deyilir problem həll olunur. Mən isə bilirəm ki, əslində məsələlərin kökündə sistemli yanaşma məsələsidir və ümumiyyətlə, siyasətdə sistemin yanaşması məsələsidir və əslində bu problemlərin qeyd olunduğu kimi dərinləşməsi nə zaman başladı? O zaman başladı ki, kütləvi informasiya vasitələrinin dəstək üçün kibriyyətə formalaşdırıldı, qeyri-hökumət təşkilatlarının dəstək üçün dövlət dəstək şurası formalaşdırıldı, həmçinin gənclər sahəsində dövlət fond formalaşdırıldı. Eyni zamanda bu proses həm də siyasi partilərinin bağlı baş verdi. O anda ki, artıq dövlət əlində olan maliyyə rıçaqlarını, yəni dövlətin təmsilçiləri belə deyilir, yəni hökumət təmsilçiləri maliyyə rıçaqları ilə bu ayrı-ayrı institutlarda prosesə münasibət göstərməyə başladı. Yəni, problemin əslində dərinləşməsi bundan doğdu. Yəni, artıq maliyyə bu institutlara istiqamətləndikdə sistem daxili və sistem xarici münasibətlər formalaşdı. Yəni, mənim müəyyənləşdirdiyim sistem çərçivəsində iştirak edən qurumlar və şəxslərə mən maliyyə ayırıram və artıq ona münasibətim bir cürdür. Mənim sistemimdən kənarda qurumlara və təşkilatlara mənim maliyyə münasibətim və siyasi münasibətim başqa cürdür. Və əslində, bugünkü gündə mən isə bilirəm ki, məsələlərə yanaşma bundan dəyişməlidir. Siyasi iradə bu siyasətini dəyişməlidir. Və cəmiyyətin institutları ilə münasibəti tamamilə dəyişir. Yoxsa ki, bu proses davam edirsə, bunun sadəcə bir izahı. Yəni, Azərbaycan hökuməti qarşısında iqtisadi çətinliklərdən doğan problemlər var, siyasi çətinliklərdən doğan problemlər var. Biz bunu istər açıq hökumət platforması çərçivəsində, istər mədən sənayesi şəffaflıq, koalisiyasının dariyyəti münasibəti səviyyəsində biz görürük bunu. Eyni zamanda siyasi münasibətlər səviyyəsində, sanksiyalar mövzusunda biz bunu görürük və belə bir vəziyyətdə Azərbaycanın ciddi iqtisadi yəni dəstəyə ehtiyacı var, kredit əzətmək ehtiyacı var. Belə bir şəraitdə mühiti yumuşaqmaq deyil, göstərməklə məsələləri həll etməyiz. Mən isə bilirəm ki, məsələlər həll olmaqdan keçir. Bu yenə aldadıcı olacaq. Bu gün yenə ifadə etsək ki, artıq hesablar da bağlanır, yoxlamalar da dayandırılır. Yəni, bu həll yolu deyil. Məsələlərə münasibət kökündən dəyişməlidir, institutlara münasibət dəyişməlidir, siyasi yanaşma dəyişməlidir və diyaloq mühiti olmalıdır. Deyil, ifadə olunur ki, yaşınlaşdıran Qubat bəy, diyaloq mühiti adınızda ilk dəfə, yəni sonuncu belə deyil, rəsmi səviyyədə 2013-cü prezident seçkilərindən öncə olmuşdur. Prezident administrasiyasının iqtimai siyasi məsələlər üzrə rəhbəri ilə qətində mühitməlilər arasında. Bundan sonra bu baş vermədi. Niyə baş vermədi? Bunun izahinədən ibarət deyil. Doğrudan da bu ona görə baş vermədi ki, o vətəndaş cəmiyyəti üzvləri şəffaf fəaliyyət göstərmədilər, hesabatlı deyildilər. Bunun izahı nə ilə bağlıdır? Yəni, bu izahlar heç biri verilmədi. Saz olaraq, prosesdən yayılmaq baş verir. Yəni, hər dəfə nəyisə göstərmək, yəni bir nümunə təqdim etməklə məsələlərin həlli çözüm yolu iqtisadi vəziyyətdə onu göstərdi. Son siyasi vəziyyətlərdə onu göstərdi ki, bu həll yolu deyil. Bu, ona oxşuyur ki, biz dişimizin ağrısı olanda bir paralgin spazmodan atacaq ki, bu ağrını yola bilək. Amma bir nəticəyə yazılar çıxacaq, dişimiz sürmüş olacaq, artıq biz onu müalicə edə bilməyəcək.
Hesab edirəm ki, siyasi rəhbər bu marşrutu tərk edir. Çıxışın söz verilir Sədaqət xanıma. Hazırlaşsın Əvəz bəy. Yaxşı oldu ki, xarici müəllimlərə getdi və öz-özümüzə danışırıq. Gülsənən xanım çox gözəl məsələlərə toxundu. Vətəndaş cəmiyyəti vətəndaşın iştirakçılığı idarə olunmasında. Amma bu məhdudiyyət yaratmaq sadəcə o iştirakçılığa çox ciddi zərər olur. Məsələn, biz, mən 7 ildən çox da bu prosesin içərisindəyəm. Demək olar ki, Azərbaycan bütün rayonlar və bütün kəndləri gəldi. Şəhərə vaxtlar olmuşdu ki, məsələn, Masallıqda və digər bölgələrdə hətta yer verməmişlər, biz həyətdə ağaçların dibində seminar keçmişik. Və o seminar materialları icra hikmətlərində bizə sonra gətirib göstərdilər ki, icra hikmətləri həmin seminar materiallarından özləri üçün çox yaxşı istifadə ediblər. Bu çox mütərəqqi bir fəaliyyətdir. Mən düşünürəm ki, vətəndaş cəmiyyəti köhbərdir, vətəndaş cəmiyyəti vətəndaşın iştirakçılığıdır. Mən o seminar materialları, insan haqları qalı seminar materiallarını icra hikmət nümayəndələri özləri papalarında bizə təqdim edəndə mən həqiqətən düşündüm ki, artıq bu bir töhfədir, bu gözəl bir fəaliyyətdir. Bu ona görə biz sadəcə bu fəaliyyətin bu səviyyə gətirib çatdırılması müəyyən siyasi maraqların yəni zoruna getməsə gətirib çıxartdı. Gülsən xanım özü bu prosesin içərisində olduğuna görə mən bu məsələlərə belə toxundum. Hətta elə tədbirlər olurdu ki, məsələn, Yeni Azərbaycan Partiyasının rayon təşkilatının şöbəsinin gəlib özü, məsələn, Qazax rayonu oldu, belə bir fakt oldu ki, bax, mən bugün iqtidarın tədbirini yarımçıq qoyub, gəlmişəm sizin təzmində iştirak edirəm. Bu dərəcədə maraqlı və bu qədər effektli fəaliyyət olurdu. Ona görə də mən düşünürəm ki, biz bu məsələlərin daha çox sədlərə deyil, daha çox struktur yaratmağa deyil. Məsələn, təbii ki, bu fondlar var, Genetik Şurası da var, gənclərlə bağlı kifayət qədər mövcuddur, qanunvericiliklər mövcuddur. Amma mən bugün düşünürəm ki, mövcud qanunvericilik vətəndaşın hüquqlarının təmin olunmasına yetərlidirmi? Bax, bunun üzərində bir təbrat işləsin. Məsələn, ayrı zorakla haqqında qanun qəbul olunur, gender haqqında qanun qəbul olunur. Mən işlədim sahədə ona görə deyirəm. Bu qədər boşanmalar və bu qədər ailədə zorakılıq və qətillər intiharlar var. Bugün məişət zorakılığı haqqın, məişət zorakılığının cinayət məcəlləsində cinayət əməli üçün tanınmamasına bağlı təkliflər göndərmişik, Dövlət Qadın Komitəsində göndərmişik ki, artıq bu qədər zorakılıq olmaz, bu qədər uşaqlarla bağlı məsələ çox ciddidir. Bunu tənzimləməsi, hüquqi tənzimlənməsi vacibdir, labüddür. Hələ də bu məsələ açıqdır. Hətta Dövlət Qadın Komitəsi özü etiraf etdi ki, biz də bu təklifləri göndərmişik, hələ də icra olunmur Ədliyyə Nazirliyində. Məsələ burasındadır ki, vətəndaş cəmiyyəti təkcə ictimai və öz fəaliyyət deyil. Vətəndaş cəmiyyəti həm də dəyişikliyə gətirən bir fəaliyyətdir. Bu dəyişiklik nədən ibarətdir? Qanunlara işlək mexanizmə gətirməlidir. Qanun sadəcə göstərmək üçün biz bu sahə ilə bağlı qanun qəbul etmişik deyil. Qanun işlənməlidir. Bugün mülki, bizim hüquqşünaslarımız çox gözəl bilir bunu. Azərbaycandakı mülki münasibətləri Azərbaycanın mülki məcəlləsi təmin edirmi? Təmin edirmi? Biz bununla bağlı hüquqşünas qızlarla fəaliyyət seminarlar keçdik. Bəlkə də o qanun, o məcəllədə 20-dən çox maddə var ki, maddəni oxuyub, vətəndaş başa düşmür ki, bunun münasibətləri necə tənzimlənməlidir burada. Və ona görə düşünürəm ki, biz fəaliyyətimizi harda olur olsun, istər prezident barakında olsun, istər vətəndaş cəmiyyətimiz olsun, istər icra sürüfümüz olsun, vətəndaşın maraqlarının və onların idarə olunmasını yönətməliyik. O baxımdan mən həm vətəndaş cəmiyyəti, həm eyni zamanda icra orqanları əməkdaş olmalıdır. Bunlar bir-birinə ziddiyyətli, antagonist olmamalıdır. Daha çox əməkdaşlıq səviyyəsində olmalıdır, daha çox təkmilləşmə səviyyəsində olmalıdır, qanunlar içtək hala gəlməlidir və münasibətlər hüquqi səviyyədə həll olunmalıdır. Və bugün çox təəssüf olunan hal olur ki, mən düşünürəm ki, hələ heç bir, istər siyasi fəaliyyəti olan, istər ictimai fəaliyyəti olan öz fəaliyyəti ilə mühakimə olunmur. Ya narkoma kimi mühakimə olunur, ya vergi ödəyicisi kimi, ya huligan. Başqa yəni, adlar bilmirəm idi, bunu istintaqı müdafiə ilə vəkillər çox yaxşı bilir. Ona görə məsələ burasındadır ki, bizim, biz sadəcə vətəndaşlarımızın daha ədalətli, daha əlverişli mühitdə yaşaması üçün, bir-birimizlə daha anlaşıqda yaşamamız üçün mühit formalaşmağa çalışmalıyıq. Təşəkkür edirəm, qarşı isim prezident. Orta iştirak edirsə, kökələr. Bax, bu şahlar bana deyilər ki, bax, bu əlmə götürdüyüm bu qalın, əl izinində qalırsa və bunu istiqaq sübut edə bilirsə, bu mənə əgər ki, bu altından bir şeydə mənim üçün müddət qılasqapik ekspertizmində yoxdursa və bu sübutə yetirilmirsə, o cinayətdir sayılır.
Xanım deyir ki, mən pedagogam, mən ali məktəb müəllim olmuşam, həbsimə qədər, mən narkotik nə olduğunu həyatımda təsəvvür etmirəm. Amma həbsə düşəndən sonra mən o balanı boşa düşdüm, nə demək? Söz verilir Əvəz bəyə, hazırlaşsın İlqar Qasım. Buyurun Əvəz bəyə. Ölkədə baş verən və bu hava gətirən biz sələflərdən çox qısa deyəcəyim. Amma Gülsəl xanım mənim fikrimi tam dəyişdi. Mən təşəkkür edirəm əvvəlcə Fatih İslasına və Yəqan Mətbən və Hakimiyyət tərəfindən gələnlərə. Və ümid edirəm ki, mən sonra mətbuat və qeyd sektorunda vəziyyətlə xeyir dəyişəcək. Anuslardan da gördüm ki, gələn aydan böyük forumlar başlayıb. Yəni, Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi və mənim təmsil olduğum sivil toplum platforması fəaliyyətini gücləndirdikcə biz istiqamətini dəyişə biləcək. Amma siyasi məhbus məsələsinə gəlir. Bu zalda ən azı 4 siyasi məhbus var. Və onlardan biri də mənə. Mən nə narkotika ilə tutulmamışam, nə hər hansı bir cinayət eləmişəm. Mən bu hükumətin 15-ci deputatının bu mühərizəsindən rüşvət qanununa uyğunmuşam. Və Azərbaycan hakimiyyətinin iki naziri, biri 11 il içərdən, biri də 8 il yaxını çıxdı. Onların ikisindən mənim markam aldım. Onlardan 317-dir, məndə də 311 idi. Yəni, bütün dünya bu məsələlərə danışır. İllər boyu biz intakt olduq. İllər boyu Gülsəl xanım mən qeyri sektorlarını tanıyıram. İllər boyu biz məhkəmədə olduq. Bizim səsini salonlarda, boğazımız batana qədər biz qışqırdıq. Avropalılar danışdı, Strasser dedi, nə bilim, Amnesty International dedi, Margaret Bush dedi. Siz hələ də bu düşüncəyə, hələ də belə yanaşırsınızsa ki, bu ölkədə siyasi məhbus yoxdur. Əvvəl Zeynalın siyasi məhbusu deyilsə... Strasser bir səhvət qəbul olmadı, Əvəzəni. Xanım, o da yəzəni. Mən onu başa düşürəm. Bu zəhniyyətlə, bu zəhniyyətlə biz... İçin deyil, mən fikrimi deyim. Biz bu zəhniyyətlə yanaşırsa, Mən sizə konkret deyirəm. Şahsiyyə də bu vaxtda bir dərəfə, MNES İnternəşə də bu vaxtda. Bu hakimiyyətin... Siz bu hakimiyyətin təmsilçisi, 15 illik deputatımın quru bir ərizəsindən bir gündəlik fəaliyyətə keçən qəzetin baş redaktorunu necə həbs edib 9 il iş verə biləsiniz? Bunlar nədir? Nədir? Biz onda... Təbii ki, bu hökumət eləyib onu. Və çox üzr istəyirəm. Mən məcburam burada deyə, həmin işlərdə şəxsən mənim işlərimdə administrasiyanın ictimai siyasi şöbəsində müstəsna rolu olur. Bu yaddaşınızda da saxlayın. Mən illərlə məhkəmədə bu vaxtdan mübarizə aparmışam. Son sözümüzdə demişik, mətbuatda demişik. Və mən sizə bir şey deyim. Çox doğru deyirsiniz ki, əhz olurlar, bunlar humanitar, humanist hadisə nəticəsində bəraət almırlar. Çox haqlısınız və Azərbaycan siyasi məhbusları bəraət olunur və bölük bir hərəkətə başlamalı da mən elə hesab edirəm. Çünki heç kimsə Akif bəyin dediyi kimi, yetimin papağını əlindən alıb siz gələcəksiniz. Mən gündəlik vəziyyətimi bağlayacaqsınız. Mən əşyalarımı, kompüterlərimi qaz elə doldurub aparacaqsınız. Siz məni həbs edəcəksiniz. Quru iddialarla. Sonra da əhz olunandan sonra yenə də mən həbs, hesablarımda həbs var və vergenin 4076 manat ağır cinayətlər məhkəməsinin olmayan bir vergisini yenə icraata yönəldəcəksiniz. O zaman prezident bir insanı neçə dəfə verilməlidir? Neçə dəfə verilməlidir? 4076 manata görə bir də əhz olunmalıdır prezident tərəfindən. Yəni, bütün bu şeylərin hamısından bərabər. Mən hesab edirəm ki, Azərbaycanda, məxsusən siyasi məhbus bizim yararlı yerimizdir, Azərbaycanda milli təqsidə olan siyasi məhbusların sayı 76-77-dir. O siyasətçilər də deyil. Minlərlə. Həm də sizin dediyiniz Avropa Məhkəməsinin həmin o 5 kriteriya var, həmin o 5 kriteriyanın içərisində insan tuturlar 1 qrama narkotikayla, onu rüşvət vermədiyi üçün 234-ün 4-ün 3-ünlə qanunlaşırlar, adama verirlər 12. Amma halbuki buna verməkdə uzaqbaşı bilir. Bu siyasi məhbusluyorsa yox. Hilal Məhmədov onun yüzlərləsini görüb, mən yüzlərləsinin içində olmuşam. Bütün iki demokratlar içərdə siyasi məhbusluyorsa yox. Mən sizə təşəkkür edirəm və siyasi iradə ən son sözümü deyirəm. Siyasi iradə məsələlərdir mənim. Burada məsələnin başqa işimsə deyilmişim. Mənə gəlir ki,
Vətəndaş cəmiyyətindən və medianın işləyən üç qurum, üç önəmli qurum olub. Dövlət dəstək şurası, Kivə dəstək fondu, Əsrində köstək fondu, bir də mətbuat şurası. Mənim gəlir ki, bu üç qurumun üçün eytimarı qoruqluyub və demokratik cümhuriyyəti, demokratiyanın ənənəsi həm də çox şaxəli institutlar yaratılır. Mənim gəlir ki, bu qurumlarla illərlə ömrümüz üçün ödənə qədər, təbii, diyaloqa gedək, diyaloq təşkil edək, Azərbaycan hakimiyyəti istəyirsə diyaloqda iştirak edək, amma eyni zamanda vətəndaş cəmiyyəti öz ayaqlarının üstündə durmalı, bacarmalıdır. Avropanın digər böyük ölkələrinin olduğu kimi alternativ təşkilat olmayıb getməlidir, özü özünü xilas etməlidir. Bizim bu ədalətsiz insanlara güvənərək 15-imiz gedib, bundan sonra 15-imiz keçir. Mən uzun davranışım yatacaq, bir neçə vaxtı deyim ki, kişilər sizlərə və çıxış edənlər çox diqqətlə qulaq asılıdır. Təbii ki, regionun təmsilçiliyindən mənim regionun dərslərə daha çox maraqlandırılır. Mən bir sözlə deyə bilərəm ki, regionlarda vəziyyət dərfələr açılacaqlar. Regionlarda demək olar ki, qeydlər qalıb. Əgər qalıbsa da, nə bilim, heç nə bir ofisi var, nə bir saytı var, nə bir bir şəraiti var, heç bir şəraiti yoxdur. Dərfələrlə olur ki, bizim, mən özüm uzun ilə icra paraqında da işləmişəm, oradan da çıxmışam. İndi görürsən, müəyyən mənada biraz da qıskancılan yanaşırlar, müəyyən icra işləmişə başa düşürənlərdən. Dərfələrlə olur ki, tədbir keçirməkdə malicəyə fərəlidir. Dəfələrin olur ki, Bakıdan gələn bir qeydiyyənin mənim ofisində tədbir keçirməsi maniyələr olur. Lakin buna bir dəyər bütün danışıqlar məyyətlərlə çalışmış gibi olabilir. Hətta tədbirimiz olur ki, bu düş köməkdən də dağılırlar. Bunu deməkdə məqsədimiz o, deməkdir ki, nəyəcə özümüzü belə bir əzabkeş kimi göstərək. Sadəcə demək istəyirəm ki, regionlarda və Respublikanın başlaqda olduğundan da çox dəhşətli bir hal. Qeydilər uşaq işləməyə nəyin üçün bir vəsait apardır, ümumiyyətlə yer tarifindir. Dəfələrlə, mən bir dəfə 2013-cü il axırında bu barədə Əl-Məmməd mənimə də yazmışdım, görməklə bağlı. Mən bu rəqiqət edərdim ki, icra hakimiyyətində gedib Lənkəran Dövlət Universitetində, çünki biz əlim orada tədbirə keçirdik, tələbələ pulsuz qurgu maraqlandırma apardı, çox maraqlı əmək qanunvericiliyini və dərs olqanı digər qanunlarla bağlıdır. Dəfələrlə müraciət edirdim, yerli icra hakimiyyəti orqanı mənə dedi ki, yoxsa mütləq prezident tərəfindən, siyasi ictimai siyasi şöbəsindən mütləq oradan məktub gətirməsin. Mən o dəfələrlə əsl məktub yazdım prezident tərəfindən, siyasi ictimai siyasi şöbəsindən. Hətta bir 5 dəfə alacağım sayt vasitəsindən yazdım. Bu yenə bir məktub ola bilmədi, bu tədbirlər də qaldı. Müəyyən toplulara da dedim ki, kömək eləməyin, kimi də kömək eləyə bilmədi. Yəni o tədbirlər qaldı. Bizim də imkanımız olmadı, ofisi sağda yanıb, o mənimdə bizim dedi. Yəni, sadəcə demək istəyirəm ki, vəziyyət çox gəlir, amma ümid edirəm ki, hamısında diqqətindən görməyəm bu arada düzələrdir. Mən regiondakı vəziyyəti diqqət çıxacaqdım, o yüzden konuşmayayım, sağ olun. Qeydə şurası xaricdə qeydiyyətlə keçirmi donor verəndə, yəni donor fəaliyyət göstərəndə? Yəni, Azərbaycan hökuməti qoyduğu tələbləri xaricdə onların qarşısına qoyurlar. İkinci bir məsələ, Hüseyin xanımın da müəyyən yanlışlar etdi. Ştras dedi, bu Avropa Şurası Parlament Asambleyasının 12 oktyabrında siyasi məhsuslarla bağlı meyyar bəyan olundu. 190 sayılı meyyar, 5 meyyarın əsasıdır. Amma Ştras dedi sənədi, yanvar ayında qəbul olundu. Bunlar fərqli-fərqli sənədlərdir və Avropa Şurasında hal-hazırda siyasi məhsuslarla bağlı kriteriyalar var və Azərbaycanda da o kriteriyalar üzərində işlənir və Azərbaycanda siyasi məhsus üzrə əvvəl Pedro Agramlı dedi, hətta siyasi məhbus üzrə məruzəçi də var. Yəni, bunlar öz yerində. O ki, Azərbaycanda Avropa Məhkəməsinin qərarı İbrar Məhmədov barəsində qərar var və 6 dənə Avropa Şurası Nazirə Komitəsi qərar edilir. Və sonuncu qərarda Azərbaycan dilində tərcümə edir. Prezident aparatına göndərir ki, ola bilsin orada ingilis dilini bilməyə bilərlər Azərbaycan dilində olsunlar. Yəni, bunları bilməm, burada ingilis dilini bilən var yoxsa, hər halda Azərbaycan dilində qərar edir. Bilən var, mən özümdə xarici həzərdəm. Çox güzəl. Amma, yəni, axırıncı qərarı Azərbaycan dilində də tərcümə edib gördü. Mən onu deyəcəm ki, yəni, bu bir ağırsızlıqdır ki, yəni, bunlar 6 dəfən çağırmışlar. Siz deyirsiniz, siyasi məhsul da Avropa Məhkəməsində bir qərarı və Avropa Nazirə Şurasının ki, hansı ki, biz yayda onun sədri olduq. Avropa Şurası, Nazirə Komitəsi isə 6 qərarı var. İlqar Məhmədovla bağlı. Eyni zamanda Əli İnsanovla bağlı. Mən o donor məsələsində, yəni donor,
xaricda qrant verəndə o hansı qeydiyyatdan keçirmir? Davam edir müzakirədə. Oktay bəy, buyurun, hazırlaşsın, tavsiyə edir. Burada çox dəyərli və gözəl fikirlər deyildi. Təbii ki, mən bütün fikirlərə qoşuluram. Və eyni zamanda bir məqamı qeyd etmək istəyirəm dərbaşdan ki, təbii ki, son zamanlar qeyri-hökumət təşkilatlarının problemləri istiqamətində müəyyən irəliləyişlər sezilməkdədir. Və bizim timsalımızda, bizim həm də nümayəndəmiz kimi Əli Məhəmməd bəy bu işlərdə daha fəaldır. Təbii ki, mən onun əməyini kiçiltmək istəmirəm, təşəbbüslərini kiçiltmək istəmirəm, səmiyyətini kiçiltmək istəmirəm. O, həqiqətən istəyir bu problemi həll olunsun. Amma həm də hesab edirəm ki, bu problemlərin həlli arxasında az və ya çox olsa Azərbaycan hakimiyyətinin siyasi iradəsi dayanmışdır. O iradə dayanmasa, heç kimi həll edə bilməz. Yəni, bunu mən qeyd etmək istəyirəm. Amma eyni zamanda başqa məqamlara diqqət çəkmək istəyirəm. Yəni, məndən də bax, onu desəm, burada kimsə dedi, əgərləri qanunvericilikdə olan son illər məhdudlaşdırıcı əlavələr, dəyişikliklər aradan qalxmasa, atılan bu addımlar yalnız kosmetik xarakter daşıyacaq və uzunömürlük dayanıqlı olması şübhə altında olacaq. Ona görə də hesab edirəm ki, ilk növbədə bu qanunvericilikdə bu məsələlər təsbit olunmalı. Bu məsələnin bir tərəfi. Digər məsələlərlə bağlı. Burada dialoqla bağlı deyildi. Mən hesab etmirəm ki, Azərbaycan vətəndaş cəmiyyəti və mediası dialoqdan qaçır. Sadəcə, Azərbaycan xalqı kimi bizim vətəndaş cəmiyyətində, medianda o qədər aldadılıb ki, artıq dialoqun səmrinə də bir şübhə qalır. Mən biraz faktla danışmağı xoşlayacağım, fakt deyim sizə. 2012-ci ilin iyul ayında rəhmətli Bəxtiyar Vahabzadə demişəm, bu divarlar Allah şahidindir, burada bir dialoq oldu. Görüş keçirildi. Və 87-86 problem sadalandı vətəndaş cəmiyyətinin qeydlərinin problemləri burada qeyd oldu. Burada bir çoxlarla iştirak edirdi, şəxsən isə elə Mehman bəy də iştirak edirdi, Qubat bəy də iştirak edirdi. Və deyirdik, bu problemlər qısa zamanda həll olunacaq. Nə baş verdi? Həmin görüşdən bir müddət sonra qeyri-hökumət təşkilatlarına tataq hücumlar başladı. Nəticəsində bilirsiniz. Dialoq budurmu? Dialoq tərəqqiyə, inkişafa, əməkdaşlığa xidmət verir, yoxsa dağıdıcılığa, bölücülüyə? Bu məsələnin bir tərəfi. Digər tərəfdən, burada vətəndaş cəmiyyətindən qeyri-hökumət təşkilatlarından şəffaflıq, hesabatlıq tələb olunur. Vətəndaş cəmiyyətindən şəffaflıq, hesabatlıq tələb edən hökumət birinci özü şəffaf olmalıdır, özü hesabatlığa məlləməlidir. Niyə bu günə qədər Panama sənədlərlə bağlı hesabat verilmir? Niyə Dubai mülklərlə bağlı hesabat verilmir? Ölkədən daşınan qoşlar zorunda milyardlarla bağlı hesabat verilmir, amma qeydlərin qəhli quruşları sayılır. Budur mu şəffaflıq, budur mu hesabatlıq? Siyasi məhsullarla bağlı məsələyə bizim həmkarımız Samir bəy aydınlıq gətirdi. Dünyanın qəbul etdiyi kriteriyalar var. Aşbanın 2011-ci il oktyabr ayında 5 kriteriyası. Bütün dünya qəbul edir. Azərbaycan niyə qəbul edəmir həmin kriteriyaları? Çünki Azərbaycan sərf eləmir. Bəli, bu gün Azərbaycan siyasi məhsullar var. Nə təhər olur bu günləri? Əvvəl Zeynalın timsalını deyirəm, yeni siyasi məhsullardan biridir. Azərbaycan hakimiyyətində mandat satılır. Mandat satan adama ittiham eləmirlər. Ağır cəza vermirlər. Amma əvvəl Zeynalını həbs edirlər, ona cəza verirlər. Və yaxud da ki, Tofiq Yavrunun nə idi günahı? İsmaili şaşlarından bir gün sonra hadisəyinə gələn bir adamın günahı nə ola bilərdi ki? Yəni, kifayət qədər bundan bağlı məqamlar var. Mən saatlarla danışa bilərəm ki, bugün Azərbaycanda insanlar ictimai, siyasi fəaliyyətinə görə şərlərin hərf olunurlar. Və bu günləri göstərilən 100-ün üzərində siyasi məhbus rəqəmi də düzgün deyil. Bu rəqəm qat-qat çoxdur. Sonda bir məqam da deyim, üzr istəyirəm, Qubat bəy. Mən heç vaxt özümlə danışmaq başlamamışam. Amma bir az məlumat deyildi, mənimlə bağlı mən deyim. Buyurun, buyurun. Mən 2012-ci ildə haqqımda cinayət işi var. Məni, deməli, Cinayət Məcəlləsinin 222-ci maddəsində ittiham edirlər. Kürt çaylarında köprünü dağıtmaqda, Bakı Qoradzi yolunu bağlamaq, maşınları yandırmaq, insanları hökumətə qarşı itirazlar çağırır və s. absurd məsələ ittiham edirlər. Və 4 ildir ki, mən haqqımda
gedir. Birinci bizə İlqar Məmmədov ona görə içəridə damata bağlıdır. Ölkədən çıxışım yasaqdır. Sənədim yoxdur, pasport verilmir və analoji olaraq bu müqayisə, bu yanaşma üzr istəyirəm, yəni mənim ailə özümü tətbiq olunur. Və bu günə qədər hələ heç bir dəyərləyiş yoxdur və eyni zamanda digər insanlara qarşı bu tətbiq olunur. Mən yenə deyirəm, gördən işlə heç vaxt mən kölgə salmaq qərarı olmamışam, tədbir etmişəm, amma problemləri adı da, suadı da olduğu kimi demək lazımdır. Təbii ki, mən tədbirə uğurlar hazırlayıram, belə tədbirin keçilməsi təsir edirəm və inşallah istəyirəm ki, bu umumi başlanılan iş müstəqil nəticəsini verəcəkdir. Qoyursunuz. Çox sağ olun. Çox təşəkkür edirəm hər bir çıxışlarına görə. Söz verir İlqar bəyə. Və uzun maraqlı mövzu, vətəndaş cəmiyyətinin durumu, dəyişikliklər üçün nə etməlidir? Mən hər bir temalar üzrə bir fikrini bildirəcəm. Tutalım, bugünkü vəziyyətdir. Vətəndaş cəmiyyətinin sənədləri ümumiyyətlə bizə bəlli deyil. Biz bəzən vətəndaş cəmiyyəti deyəndə yalnız qeyri-hökumət təşkilatlarını nəzərdə tuturuq. Amma daha geniş anlamlı vətəndaş cəmiyyəti. Amma biz bu günləri vətəndaş cəmiyyəti bəli, tutaq ki, qeyri-hökumət təşkilatlarının durumu ilə bağlı sağ olsun, təşəkkür edirik. Yəni, Məmməd bəy, səylər göstərir bütün bu problemlərin, yəni, bugün mövzusu olan konkret problemlərin üzərində yeriyir. Amma bütün ölkədə vətəndaş cəmiyyəti olaraq bu illərimizi itirmiş hesab edirəm. Məsələn, mən nəyə hesab edirəm itirmişim? Vətəndaş cəmiyyəti, əgər ölkədə azad və demokratik seçki mühitinin yaradılması istiqamətində hər hansı bir təşəbbüsü ortaya qoya bilmirsə, bu günləri biz 10 il bundan qabaq seçki müşahidəsini ilə məşğul ola bilmiriksə, tamam, bax bu parlament yaradılır, qurublar parlament. O qurulan parlamentin bir neçə deputat istisna olmaqla, bax bu, biz öz cəmiyyətimizə, Azərbaycanımıza ədalətli, normal, hüquqi standartlara cavab verən və hüquqi müstəvidə mandat alan parlament qura bilmiriksə, vətəndaş cəmiyyətinin bu günləri 5-ini tutalım, 10 hesabını açmaqla, 5-ini bağlamaqla biz zora gedə bilməyəcək bu günləri. Bax, bunu düşünürəm ki, biz oradan başlamalıyıq. Arzu xanım, bilirsiniz bizim bu təşəbbüslərimiz. Başqa bir məsələdir. Media ilə bağlı. Media gözəl, media yazılır, əvvəl Zeynalının tutunlar, sonra bıraxırlar, sonra digər tutunlar bıraxırlar. Problem nədir? Problem olmaq var ki, biz bu insan, bu prosesin sirkulyar xarakterli olmasını biz aradan qaldırmalıyıq. Bax, məsələn, başqa müstəvidə tutaq ki, Məmməd İbrahimi həbs edirlər. Qardaş, Məmməd İbrahimin özünə duran, onun ərizəsini təqdim edəyən, tutalım ki, mənə təhqir edir, yəni məni vuran adam gəlir, deyək ki, ay yoldaş məhkəmə, sən başa olur, sən edəmsən, də bu ərizə mi geri götürür? Buna niyə cür deyəsən, bırax geçsinlər. Mən başa düşürəm, o Gürsəl xanım, siz məni tutaq ki, istəyəcəksiniz ki, prezident administrasiyasının mövqələrini müdafiə edəsiniz. Bizim prezident administrasiyası Gürsəl xanımdır, bu Azərbaycanındır. Biz də istəyərik ki, o prezident administrasiyası elə gözəldir. Çevik operativ işlər olsun ki, cəmiyyətin doğrudan da sosial maraqlarını, siyasi maraqlarını, ümumiyyətlə, mənəvi maraqlarını qorumuş olsun. Bu günləri regionlara çıxın, Allah'ın anı olsun, o papqalı, belə deyək, rekeçurlar istəyərdən hərəkət eləmək mümkündür. Klinikaları bezdirirlər, məktəbləri bezdirirlər, məktəb direktoru bezdirirlər. Estağfurullah, az qaldı Allah da bezdirirlər. Niyə? Bu məsələlərin üzərində yeri yoxdur. Bax, o illər bəli, məsələn, hər azından da yekə ki, bu klinika vəsika var. Bunu vəsika verən qurum, bunun fəaliyyətini də bir nəzarət edəməli. Yaxud da ki, başqa mən məsələm deyil, insan hüquqları ilə bağlı. Yəni, insan hüquqları bilsin, insan hüquqları o qədər fundamental bir dəyərdir ki, o qədər bilsin, geniş və böyük anlamda olan bir dəyərdir ki, ona hərənin yanaşması, baxış bucağı müxtəlif ola bilər. Amma elə biz vətəndaş cəmiyyəti olaraq yalnız bu günləri qeyri-hökumət təşkilatlarında baş verən problemlərin üzərində yerilmək kimi məqsəd güdədəyirsə biz bu da lazımdır. Amma bu günləri küçələrdə məktəbdən yayılan dilənçilər ordusu var. Bu günləri kütləvi
belə deyək, ailə məişət zorakılığına məruz qalan insanlarımız var, Sədəqə xanım haqlı olan oğladır. Bilsən, bilgi ola bilmirik. Ardasa qeyri hükümət təşkilatlarından gələn təşəbbüslər, ardasa o önə çıxa bilərək deyə, onun dərhal belə səsi kəsilsin deyək və münasibətlə rastlaşır. Yəni, biz uzağa gedə bilməyəcək o vaxta qədər ki, biz bu sadaladığımız problemləri fundamental olaraq həll edə bilməyəcək. Hökumətin aynasıdır vətəndaş cəmiyyəti. Ona baxıb özünü kəsməlidir. Biz başqa şey demirik. Budur, budur, budur. İş burasında düşür, son haqlarda, bir meşiklərdə, mücərrəf qanunların qəbul olunması hər tərəfdən özlərinə də ziyan verir, bizə də. İndi biz də Məhəmməd bəy, bəzi işlər, təşəbbüslər çox görür. Görür ki, təşkilatların, bank hesablarının artırması, tarzı getmək məsələləri, başqa vaxtın məsələlərdə çox işlər görür. Bunu çox əbədə alır. Mən çox vaxt almaq istəmirəm. Bunun bir çarəsi var. Bu qanun dəyişimləri, hökuman dəyişimləri deyil. Özlərinə ziyan olan bir qanun, bizə ziyan olan qanun dəyişimləri. Bunun neçə dəfələrdir? Bu da ki, birinci məclisdən asılı. Bizim məclisdə ki, indi etiraf edək ki, seçimlə də, təlimatla də, o insanlar var orada demirəm, insanlar var. Qayda qanunla heç olmasa, bir az olsa, vətəndaş cəmiyyətinə insanlara bir lazım olan bu qanunlara dəyişimləri. Bax, çoğalmıram, çox qanun çəkmişəm. Hacı iştirak edir, onu dinləmək bizim üçün maraqlı olardı. Təəssüf ki, zamanımız olmadı. Bu cümlədən İlxan bəy və digər bizim dostlarımızı və Ziya bəyin başqalarını. Aytəki xanım burada, Günay xanım çox sağ olun, sonra kimi oturmuşsunuz. Sevin xanım, sizlə eşitmək çox xoş olardı, Zara xanım. Zərdüş müəllimin yəqin ki, dəyərləndirməsinə ehtiyac var idi, amma bugün bunun hamısını biz edə bilmirik. Sözü verirəm. Necə istəyirsiniz əvvəl? Əlmamət mənim, çox sağ olun, mənim haqqı təkilsiniz, amma mənim təkil səyləri dövründə bu siyasi iradənin nəticəsində müxtəlif qurum, dövlət dəstəri, dövlət dəstəri şübəsi olu sədir çox bu işlə bağlı iştirak edir. Prezident administrasiyası müvafiq strukturları, biz çox sıx sürətlə əlaqə saxlayırıq bu məsələlərlə istiqamətdir. Yəni, eyni zamanda ölkə partinin siyasi iradəsidir ki, o bu istiqamətdə göstərişlərini ümumi olan məsələlər əldə edir. Bir, ikinci məsələ. Yaxın günlərdə, yəni yaxın vaxtlarda bu istiqamətdə addımlar atılacağı gözlənilir. Böyük donorların Azərbaycanda qeydiyyatla bağlı məsələ fərqlidir, statusla bağlı. Bu istiqamətdə də müzakirələr gedir, istəyərdim ki, biləsiniz. Üçüncü məsələ, niyə Azərbaycan dövlət dəstəyi şirəsini niyə xaricdə salmıyordunuz, ona cavablandırmaq istərdim ki, orada qrantların niyə uyğun qayda tətbiq olunur. Biz qrant dövlət dəstəyi şirəsi olaraq, qrant verəndə beynəlxalq təşkilatlara, qeyd etmək təşkilatlara, əgər onlar başqa qanunvericilik prosedurlara təklif edəcəklərsə, ona uyğun da edəcək. Burada heç düşün, hər bir ölkənin öz qanunları var. Hər bir ölkə özünün milli təhlükəsini, suverenliyi təmin etmək qanunudur. Qanunlar qəbul edə bilər, əlbəttə bunlar belə başqan vəziyyətə onun təşkilatından ölkədir. Bu iki. Üçüncü tərəfdə, burada səsləndirildi, qeyri hökumət təşkilatı, dövlət dəstəyi şurası Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafında olur. Kifayət qədərdir, yetərli qədərdir və bundan sonra daha da inkişaf etdirmək mümkündür. Kimsə və heç bir fərq qoymadan, heç bir fərq qoymadan istənilən qeyri hökumət təşkilatına və s. ayrı bundan sonra da ayrılacaqdır. Və kim istəsə də ki, apellyasiya versin, buyursun, verəcək bir rahat əmin, bu istiqamətdə versin. Ona görə hələ axırıncı mərdən sonra Şəkanlıq koalisiyasına hörmətlə vəzifədir. 34 təşkilata, 34 təşkilata qran verilib, ümumi məbləğdə 314 min manatdır. Bu çox böyük bir istiqamət və orada fərq qoymur ki, bu Əl-Məmmədindir və yaxud da ki, belə deyək ki, bir Vüqar Bayramovundur və yaxud da ki, bir başqa bir yoldaşımız Xalidin sevib biz başa bağlıdır, Jale xanımdır. Ya deyim, mən sizə deyim. Bəlkə deyim, bu istiqamətdir. Bu iki. Və başqa bir məsələ. Azərbaycanda bəyatlar söyləndi, 2014-2015-ci ildə Azərbaycana görünən beynəlxalq qrantların ümumi məbləği 2 milyon dollar olur. Amma o 2 milyon dollar hansı formada verilir, necə verilir, məlum deyil. Hara gedir? Orada bəzi hallarda Azərbaycanda qeyri hökumət təşkilatlarının nümayəndələrlə iştirak edir, həmin qrant vəsaitlərindən bağlı. Biz bu bəhanəni də çıxartmalıyıq və Azərbaycanda qrant müqavilələri qeydiyyatı ilə bağlı məsələnin sadələşməsi üçün təkliflər verir, olmalıdır. Gəlin legal şəkildə, hamımız. Kimlə şəffaf şəkildə və kimlənsə şəffaflığı təmin edirsə, birinci növbədə özümüz şəffaf olmalıyıq və hesab edirəm ki, bu da çox vacib olan məsələlərdən biridir. Və sonuncu, başqa bir məsələ olmaq, siyasi məhsuslarla bağlı. Əvəz bəy, qoy sənin fikrin özündə qalsın, Gülsəl xanımın fikri özündə mənim. Biz hər birimiz kimi necə adlandıra bilərik? Kimi siyasi məhbus deyə bilər, kimi siyasi aktiv deyə bilər, kimi isə sadəcə məhkum deyə bilər.
Bununla bağlı da mübahisə olan məsələ yoxdur. Heç bir beynəlxalq konvensiya siyasi məhbusla bağlı məsələyə aydınlıq gətirmir. Ona görə də bu məsələdə də gəlin yekunlaşdıraq, hüquq baxımından məsələyə yanaşaq. Bu baxımdan. Neyse bilirəm ki, bu müzakirdir mövzusu deyil. Kim nezarlandır, adlandırsın da. Burada nə var ki? Və eyni zamanda, hörmətli Əvəz bəy və digər həmkarlarım, mən proseslərin gedişi zamanı çox müxtəlif insanlarla, çox müxtəlif formatda müzakirələrdə iştirak etmişəm və hesab edirəm ki, buradakı insanlarla bağlı, məlumatlı olan insanlardan biriyəm. Bütövlükdə proseslərlə bağlı. Daha yaxşı məlumatlarım var. Hər məsələ ilə bağlı məlumatlı olan adamlardan biriyəm və prosesin necə hansı formada inkişaf etməyim, necə gördüyündə belə də şahidlərdim və bir məsələn də özümə borc bilirəm ki, hər zamanda, hər bir proses haqqında da özüm şəffaf olaraq öz fikirlərimi də, düşüncələrimi də bildirmişəm və eyni zamanda bundan sonra da qeyri-hökumət təşkilatlarının fəaliyyətinin daha da yaxşılaşdırılması, ümumiyyət mühitin daha da gücləndirilməsi istiqamətində addımların atılmasında iştirak edəcəm, etməkdə davam edəcəm. Öz həmkarlarım, burada olan həmkarlarım birlikdə, eyni zamanda müvafiq dövlət orqanları ilə birlikdə. Çünki əməkdaşlıqsız irəliləyiş ola bilməz, dialoqsuz irəliləyiş ola bilməz və hər hansı nəticələrə nail olmaq istəyiriksə daha yaxşı, daha o eyni zamanda məhz Azərbaycanın daxilində bu proses həyata keçirilməlidir. Azərbaycanın daxilində və son hadisələr də göstərir ki, hər şey burada həll olunur, kənarda heç nə həll oluna bilmir, həll olunmaq imkanı da məhduddur. Belə, o baxımdan da gəlin burada əl-ələ verək, işləyək, ayrı seçkilik qoymadan birgə və vətəndaş cəmiyyəti ilə bağlı, istənilə digər problemlərlə bağlı məsələni, yəni dəstək verir, dövlət dəstək şurası bu istiqamətdə bütün təşəbbüslərə dəstək verir. Sağ olun. Gəlin, Hüseyin Qalmaq, niyəyə? Azərbaycan öz yardımlarında, Azərbaycan humanist addımlarında xaricdə bağlı, daxili deyil, qlobal məsələlərə yardımla bağlı işlər var. Qanunvericilik məsələləri çox müzakirə olur. Təbii ki, bunun siyasi bir tərəfi var. Və yenidən mən təkrar etmək istəyirəm ki, burada azad fəaliyyətdə mən çox eşitdim. Amma deyil, hökumət təşkilatlarının, istər siyasi partiyaların, istər kütləvi informasiya vasitələrinin şəffaflığı və hesabatlığına söhbət etməli. Əgər bir hökumət təşkilatı dövlət qeydiyyatını almaq istəmirsə, nəqd şəkildə alıb verilən yaymaq istəyirsə, və biz bilirik ki, belə bir nümunələr var, bu cinayət deyilsə, bunda nədir? İkinci bir məsələ. Əgər bir hökumət təşkilatı maliyyə yardımını alır, Ədliyyə Nazirliyinə bir ay müddətində lazımi sənədləri göndərmirsə, onda buna dönür. Bu barədə də ayrıca bir müzakirə lazımdır. Üçüncüsü, elə bir insan, elə bir qeyri-hökumət təşkilatı, mən bütün bunları öz qeyri-hökumət təşkilatı bazamla da bilərəkdən bilirəm. Çünki bir dəfə məndə də olmuşdu, 5 il qabaq Əl-Məhəmməd müəllimdə kömək eləmişdi, 5 il qabaq müəllimdə mən bir ayda keçdim və mən də cərimələyimdə. Uzun uzadı, 3 ay getdim, gəldim və bu məsələ sağ olsunlar, ölkədə olmama nəzərə alıb, olmadığıma nəzərə alıb və bu məsələ həll oldu. Yəni, bütün məsələlər masa üzərində baş verir. O ki, qaldı işlədənmək və digər məsələlərin jurnalistə həbsi, heç kim cinayət törətdikdə nə həkim olsun, istə jurnalist olsun, o məsuliyyətdən yayıla bilməz. Və burada elə insanlar, mətubat işçilərin adını çəkmək istəmirəm, elə insanlar var ki, onlar da vaxt elə məni şər edirlər. Amma mən onları məhkəməyə verməmişəm. Halbuki bu mənim hüquqi, bir qanuni, bir öz əməlim ola bilərdi. Hörmətli forum iştirakçıları, mən sizin bir neçə dəqiqə vaxtınızı almaq istəyirəm və bununla da istəyirəm ki, forumun işini keçirməkdə. Və bilirsiniz ki, əvvəlcədən də elan elədiyimiz kimi, bu, Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsinin tədbiridir. Vətəndaş Cəmiyyəti Müdafiə Komitəsi qətnamə qəbul edib, çıxarılışı təklif edib. Bizim qətnamiyə nəsini tanış eləmək istəyirəm. Vətəndaş Cəmiyyəti nümayəndələri 19 tapir 2016-cı ildə Bakıda keçirlər. Azərbaycan Vətəndaş Cəmiyyətinin çarbaş qurumunu dəyişiklər üçün nə etməli? Orqunda son illə qeyri-hökumət təşkilatlarının və kimlərin fəaliyyətini həyata keçirərkən qarşılaşdığı çətinliklər diqqət alaraq, dövlət quruculuğunda, cəmiyyətin inkişafında, vətəndaş cəmiyyəti institutlarının geniş
qeyri hökumət təşkilatlarının, onların qrantlarının, qeyriyyatı sayəsində fəaliyyət imkanlarının və maliyyə hesabatlarının çətinləşməsinin beynəlxalq qorunların Azərbaycanın fəaliyyətinin məhdudlaşdırılması, sınavdan qaldırılması məqsədilə qeydlərin və onların fəaliyyətini tənzimləyən qanunvericiliyin yenidən baxılması. Vətəndaş cəmiyyəti həmahəng inkişafı üçün şərait yaradılması, hüquqi və intibati xarakterli maneələrin aradan qaldırılması, dövlət və cəmiyyət institutları arasında həyat fəaliyyətinin müxtəlif sahələrinə aid edən daimi və konstruktiv dialoq qurulması üçün milli fəaliyyət proqramı işləri hazırlanması məqsədi ilə vətəndaş cəmiyyəti institutlarının geniş iştirakı ilə müntəzəm müzakirələrə başlamalıdır. İnsan hüquqlarının tam və hər tərəfdə həyata keçirilməsi üçün konstitusiyada və beynəlxalq haqlarda nəzərdə tutulmuş ictimai fəallara, siyasi funksionerlərə qarşı təzyiqi istisna edən hərəkət, toplaşma azadlığının məhdudlaşdırılmasına yol verməyən fəaliyyət hüququ formalaşdırmaq, jurnalistlərin vətəndaş cəmiyyəti fəallarını cinayət təqibinə son qoymaq, qanunların aliliyinə və məhkəmələrin müstəqilliyinə şərait yaratmaq. Söz azadlığına ki, müstəqilliyinin mütərəqqi inkişafını təmin etmək, söz və kim azadlığını məhdudlaşdıran hüquqi normaları aradan qaldırmaq, informasiya haqqında qanun qəbul etmək, həbsdə olan jurnalistlər və bloqerləri azad etmək kimi iqtisadi müstəqilliyin əsaslarını reklam bazarını inkişaf etdirmək üçün sağlam rəqabət, mühiti yaratmaq, dövlət çap mətbuatının yayılmasına qoyulmuş qadağanı aradan qaldırmaq, internetin keyfiyyətini beynəlxalq standartlara